Hacı Talehin başına neler gəlir? İçəridə nələr baş verir? Biz yəni sizlərə də məlumatlar verir ki, sonuncu dəfə biz ayın 28-i telefon danışığı olubdu Talib bəylə. Ondan sonra telefon zəngi olmuyordu. Demək olar 4 zəngdir. Bir həftədən çoxdur ki, zəng eləmir. Vəkil də gedib, vəkildən də imtina edib. Və dəqiq bizdə olan məlumata görə Talib Rauf hələ də acılıq aksiyasını davam edir. Orada olan əziyyətlərə, cürmələrə, işkəncələrə öz başlanmağına görə bu, hələ də acılıq aksiyası davam edir. Və o, yalnız özünə olan əziyyətlərə görə etmir bu acılığı. O, Cabbar Cabbarova, Abbas Hüseynə olan əziyyətlərə görə də onlara etiraz edib acılıq aksiyasını hələ də davam etdirir. İçəridə Müsəlman Birliyi hərəkatının üzvlərinə qarşı hansı təzyiqlər var? Qobustan həbsxanasında, yəni Talib Ağırovda, Abbas Hüseyin, Cabbar Cabbarovda, onlara qarşı da hər dəfə dərəzli şəkildə əziyyətlər olunur. Cabbar Cabbarovda zəng eləməyib, evinə əlaqə saxlamayıb. Bundan da məlum olur ki, yəni Talib Ağırov, Cabbar Cabbarov və əgər Abbas Hüseyin də zəng eləmirsə, bu Talib Ağırov özü imtina etsin, bəs Cabbar, bəs Abbas. Deməli, bu rəhbərlik tərəfindən olunan qadağadır ki, heç biri evə zəng edə bilmir. Cabbar Cabbarovun bizə olan məlumata görə, daha doğrusu Talib'in özünün dediyinə görə, Cabbar Cabbarovun rəis Abdalil Ağayev özü şəxsən üzümdən vurub sənəsini sındırıbdır. Yəni bunlara etiraz olaraq hazır demək olar acılıq aksiyasını 12 gündür davam edir. Mən çox üzr istəyirəm izləyicilərdən. Yayımda problem yarandı. Ona görə də biz yayımı yenidən başladıq. Ona problem ondan qaynaqlandı ki, yəni yayımımız həm Facebook, həm də YouTube üzərindən canlı yayımlanırdı. Ona görə texniki problem yaşadıq. Ələmdar bəy, eşitdiniz, yəni Həcinin həyat yoldaşı deyir ki, Abbası şəxsən rəis Avtandil Ağayev vuraraq çənəsini sındırıb, bəs buna görə də Həci 12 gündür aclıq aksiyası keçirir. Yəni Qobustan həbsxanasında Abbasa işgəncələr olunub. Xahiş edirəm, bu haftada həcisiz fikirlərinizi bildirin. Mən oyuna bağlı deyə bilərəm ki, bu da Qobustan həbsxanası deyil, çörülüb olub əsl cəhənnəm, bəli, bizimlə dinləndisə, əsl cəhənnəm həyatını yaşayır bizim siyasi tüsaqlarımızda, yaxçı qardaşlarımızda, istər belə adı olsun, istər olsun. Yəni, fərqi yoxdur. Bütün oraya kim düşdü Qobustanı? Qobustanın onunsa adı bəllidir. Bir gün Qobustan həbsxanası məxsusən də Həcı Talehdir, Abbas Hüseynovdur, bir də Cabbar Cabbarovdur bunlara işgəncə verilir. Bunlara da işgəncə verilməyibsə nə deyim, mən son səbəblərini bulan hamısını zahirim. Bir gün hansısa, bir günləri qurumlar deyimsə, bir günləri dindalları, möminləri, inancılı insanları bir günləri dövlətlə qarşı durmaya qoymaq istəyirlər. İstilə dindarlar burada başqa-başqa şeylərdən istifadə eləsin, başqa-başqa şeylərə geçsin. Təbii ki, dindarlar ömrü boyumunu gedməyəcək. Necə ki, Nardaran haqq hesablarında, Nardaran hadisələrində bunlar bir dənə hiləyə əl atdı, bugünkü gündə olan hiləsi puça getdi. Yəni ki, özləri rüsvay oldular ki, bəli, bugünkü gündəki bir günləri Nardaranı kəndini, Nardaran cəmaatini istər Həcı Talehi Bağırzadə, istər Həcı Talehi ilə həbs olunan 16 nəfər də istər. Bundan da sonra 97 nəfər də həbs olundu Nardaran məsələlərində. Bunlar onu göstərirdilər ki, bütün dünyaya ki, biz terrorla mübarizə aparırıq, bunlar həqiqətən teröristlər. Bir gün beynəlxalq bütün dünyalar, ictimaiyyət hamısı bildi ki, bəli, burada həqiqətən heç terrorist də olmayıb, bunları heç güllə atan da olmayıb. Hatta məhkəmə gedə-gedə məhkəmə vəkil də Yalçın İmanov da çıxıb qeydib deyib ki, onlara ki, əgər bir günləri siz ki, deyirsiniz ki, Nardaran tərəfindən və Talehi tərəfdarlarından tərəfindən sizlərə güllə atılıb, polis əməkdaşlarına orada güllə atılıb, cəm əksinə bunlar bir sübut getirib ortaya qoya bilmirlər ki, bəli, Həcı Talehin tərəfdarları bir günləri polis polis əməkdaşlarına güllə atıb və terror eləyib. Bir günlə mən sizə bir dənə
Elmir bey bir şey çatdırım ki, siz özünüz məndən də yaxşı bilirsiniz və Azərbaycan xalqı da əminliklə olsun bunu, yəni gözəl bilirlər ki, bu günləri Azərbaycanda bir gün MTN olsun, mütəşəkkili olsun, bir gün hansı bir əməliyyata gedəndə, bir əməliyyat qrupuna aparandı, əməliyyat qrupu aparanda cəm şəklində ora çəkilişlə gedirlər. Bir neçə dəfələrlə biz YouTube-da bunu izləmişik ki, MTN plan yerə getdi, mən nə bilirəm, Qartal təşkilatı, mən nə bilirəm, şey, Qubada ya Xaçmazda, məsələn, plan teröristləri zərərləşdirdi, məsələn üçün, Hədi Şahini terror əliyəcə edilər, Məşəd Dadaş Məsidini partlayıcə edilər, onun bir dənə epizodunu tam reynəzadla hazırlaşdılar, boşum şeylər gəldi ortaya. Yəni, bir günləri fark odur ki, biz tərəfdən bunlara heç nə olunmayıb və bunların əllərində sübut yoxdur ki, bir günləri onu efirə çağırsınlar və Azərbaycan xalqını göstərsinlər ki, bax, biz həqiqətən bir günləri terrorla mübarizə aparmışıq, bir günləri beynəlxalq bütün ictimaiyyəti, bütün dünyaya göstərsinlər ki, bəli, bu günləri Müsəlman Birliyi Hərəkatının sədri Həc Taley Bağırzadə, bu günləri onun dəstəsi dövlət tərəfi ilə dövlətə qarşı terror keçirmək istəyib və silah sursat və bizləri atəş açılması zadı. Yəni, heç bir faktarı yoxdur bu günləri əlləndə, heç bir əsasları da yoxdur. Bu günləri mənim kəmim oğlu öldü, bir qardaşım yaralandı, bir qardaşım tutuldu, daha bütün bizdə nəsildə adam qalmadı. 60 yaşında əmim tutuldu. Bunlar hamısı Nardaran hadisələrində baş verdi, eləmi? Nardaran hadisələrində. Bir oğlu tutuldu, Vəliyev Əlbala tutuldu. Daha bizdə orada daha bütün kəntim, mənim kəntim əziyyət çəkdi. Mənim kəntim and ola Allaha, dinlə danışmaq olmur, Qurana and olsun deyirəm sizə. Yalan deyirəm ki, getdiyim itim Məkkəsi olsun. Əminliklə deyirəm bu sözü, inanasınız. Və Azərbaycan xalqı da bu şeyə inansın. İnanın Allaha, kəndə bir hanla girmişdilər bunlar ki. Göl, Nardaran, bir dənə terror yaradıb burada. 1000 nəfər, 1500 nəfər silahlı dəstə mənim özümə deyiblər şəxsən. Deyiblər ki, deyirlər ki, Taley Bağırzadə Eldar Mahmudovla əlbir olub. Və Eldar Mahmudov tərəfindən Taley Bağırzadə silahlandırıb və Nardaran cəmatı silahlandırıb. Bu şeylər olunub və ortada. Bir gün faktlardan danışmaq lazımdır. Birinci gündə Allah bunların bəlasını versin. Olmayan şeylərə atırlar. Əgər bir gün Taleydən gedirsə söhbət, Abbas Hüseynindən gedirsə söhbət, sən bir gün nə bunları tutmuşsan, 20 ildə vermişsən bunlara. Da sən bunların həyatını almışsan da, sən alt üst eləmişsən bu insanların həyatını, cavanlığını almışsan əllərindən. Da bu döyüb işkəncə vermək nə deməkdir? Ələmdar bəy, o xərəkdə biz görürük bir Nardaran vətəndaşı. Nardaran vətəndaşı hər zaman yəni, məhkəmələri gətirir. O sizin nəyinizdir? Xaş edirəm o hadisə, yəni o şəxs haqqında da biraz məlumat verin, danışın zəhmət olmasa, izləyicilərimizə də maraqlı olar. Buyurun. Qardaşımdır. Qardaşınızdır. Doğma yəni qardaşınızdır. Bu niyə təbəbirdir? Demək olar, Nardaran hadisələrində öyündə, əslində qalanda belə əmmi oldu, belə möminlər hamısı bir-birinə qardaşdır. İstə talidə olsun, Allah Quran-ı Kerimdə buyurur ki, müsəlmanlar bir-birinə qardaşdır. Mən nəyə demək istəyirəm, yəni əslində qalanda. Əslində qalanda, mənim orada güllər yarasa olan qardaşımdır, Asim. Nəyə demək istəyirəm mən? Buyurun. Bugünkü gündə onu demək istəyirəm ki, bugünlərə hakimiyyət, bu Niyatov Əbülfəzlə bağlı. Bu günlər Bünyadov Əbülfəzi bilirsiniz ki, Nardaranın haqq hesablarında tutuldu və bir il 6 aya yaxın həbs yatdı. Bir il haradasa 3 ay, bir il 4 aya yaxın həbs yatdı. Bir il 3 aydan sonra, 4 aydan sonra azadlığa bıraxıldı Bünyadov Əbülfəz. Bünyadov Əbülfəz gəldikdən sonra gördülər bu Əbülfəzin yanına qıraqdan, bucaqdan, qonaq qara, yəni dostanış, mömin qardaşlar gəlir çıxır. İnanın Allaha, Həyti dörd dövrəyə posta aldılar, nəzarətə aldılar ki, bu insanın yanına kinoş gəlirlər, nəyə görə gəlirlər. Bir insanın yanına adam gəlirsə deyməyə, benim o cinayətdir, mən boşu düşü bilmirəm. Sən mənim dostumsan, mən xəstəyəm, sən gəlirsən mənə boş çəkməyə. Bax, hansı cinayəti benim daşır ki, ya? Sən bunun üst qapısına, həytinin kəllə tərəfinə, yan tərəfinə postlar qoyursan və gələnlərə hədəliysən və gələnlərə həbs eləyirsən. Bilirsiniz, Bünyadov Əbülfəzin yanına
Həddindən artıq çox möminlər gəldi, onların nəsəsi tutuldu, 15 sutka həbs olundu, bir ay həbs olundu, sonra azadlığa çıxdılar. Bir günləri sonra gördülər, Bünyadov Əbülfəz Facebook şəbəkələrində, yəni fəaliyyətini göstərir, davam edir, baxmayaraq şikəstdi, yəni əlildi, sağlamlığını bir insan itirib. Gördülər, bu insan fəaliyyətindən geri qalmır. İkinci təxribatı əl atdılar, apardılar məhkəməyə, məhkəmə öndü, məhkəmədə nə qərar çıxıcı? Faktı məhkəmə qərar vermişdi, azadlığa bırakmamışdı ona, ev tustağı. Birincisi bu şikestdir, sən buna ev tustağı elə, bu bir. Bu ev tustağısı, bu şikest harə gedə bilər? Sən olsun buna həyatını küll eləmsən, bedbəxt eləmsən. Sonra ikincidən həbs elədilər bunu. İkincidən həbs elədilər bunu. 14 il yarım, 15 ilə yaxın iş kestilər onun üçün. Əgər bu ölkə demokratiyadan danışırsa, humanistlikdən danışsa, hansı humanistlikdən danışı bilərsən sən ki, ya, bir insanın burdan burası yoxdur, işləmir. Əgər and ola Allaha Elmir müəllim, ayaqlarını görsəydiniz Elmir bəy, onun yaralarını siz görsəydiniz, Qurana and olsun yaralarından qurt tökülürdü, qurt. Bir insana baxılmır, bu tustaqdır. Hansı nə qədər bir adama bir gün qulluq elə, bir evə qonaq gəlib 2 gün qulluq elərsən, 3 gün qulluq elərsən. Day buna durub 14 il bunu kim baxacaq orada? Ancaq bunlar elə 14 il onun 15 il iş keçməyini, yəni o deməkdir ki, yəni sən ömrünün axırına necə yoxsan elə 3 il 2 il içində burada elə hə yox olub, həyatın pusulub gedəcək. Onun onsuz da öləcək o. Yəni qalmayacaq. Düzdür, mən istəyirəm bu işgəncələr haqqında Rüstəm bəy də öz fikirlərini bildirsin, ya Orxan bəy, kim istəyir bildirsin, yəni Orxan bəy də bildirə bilər, kim ekranın qarşısında da zəhmət olmasa fikirlərini bildirsin. Valla, işgəncələr barəsində dözüləcək bir hadisədir, çünki işgəncə verilən hər hansısa bir ermənidir, öyle ki, yeri gələndə erməni dustaqla elə yedizdirib, çizdirib, bəsləyib, mıtıqlaşdırırlar ki, orada. Adamla özü həvəsi gəlir ki, bu acıda vaxtında gedib girsin o erməniyin böyründə həmən o türmədə otursun. Heç erməniyə o işgəncəni vermirlər. İşgəncə verilən mənim xalqımdır, mənim millətimdir. Onun dindar olsa da, dindar, qeyri dindar olsa da, hətta cinayət törətmiş bir şəxsə belənsinə işgəncə verilməsinə mən qarşıyam. Çünki İlk öncə insan insana işgəncə verməsi, işgəncədən zövq alan insan sadəcə həm zadisti, həm də ki qeyri-insani xüsusiyyətlərə malik bir insandır. Qeyri-xüsusiyyətlərə malik insan heç bir zaman hansısa aparıcı bir postu ola bilməz. Yəni aparıcı bir post dediyim, məsuliyyət daşıyan bir postu ola bilməz. Çünki o öz bütün pis niyyətlərini orada həyata keçirtməyə onda şans yaranır. Təəssüflər olsun ki, Azərbaycanda demək bu hakimiyyətə gəldikdən sonra KGB-nin o keçmişdə işgəncə taktikasının bütün həm artıq KGB yox, bütün polis formasında, hətta icra hakimiyyətində belənçini artıq bu dəfələrlə sübut olunub da, icra hakimiyyətində belənçini deyə görürsən ki, insanları aşağılayırlar, söylürlər. Yəni, bu da işgəncənin bir növüdür. O, moralinə verilən bir işgəncədir. Azərbaycan türmələrindən çıxan indi siyasi məhbuslarımıza onlara tamamən daha dəhşətli işgəncə verilir. Və bu işgəncələrin bir məqsədi var ki, onları zorla verilmək, onların əqidəsini ya sındıracaqlar, ya məhv edəcəklər. Yəni, iki yoldan birinin seçməsini məcbur edirlər. Sındırmaq o deməkdir ki, bir dənə elə mövzu gəlmişkən bir şeyə xalqın fikrini çatdırmaq istəyirəm. Burada nə baş verir? Əgər bunlar o insanları yəni, sındıra bilirlərsə, artıq özlərinə ordu düzəltmiş olurlar. Demək o sınmış insan da məcburiyyət qarşısında artıq bulaşıb, zombiləşib daha hakimiyyəti avtomatik olaraq elə bil ki, proqram da ucaq yenilirlər. Çünki bulaşıb axır, o ideyasın qorumaq məqsədi ilə artıq Əliyev sistemini və bu korrupsiyoner rejimi, yəni xalqa işgəncə verən bir rejimi müdafiə etməyə keçir. Bu ordu artır bu şəkildə. İşgəncələr elə bir pis nəticələr verir ki, və bu mənim Azərbaycan xalqıma olunur bu işgəncə. Söhbət burada
dindar olub və yaxud qeyri-dindar olmasından, məsəl üçün, Tale qardaş dindar, demokratik bir azad fikrə sahib bir dindardır. Onun AzTV-li TV-lər, ondan sonra hökumət yönlü bütün presa haradasa terörist kimi xalqa qələmə verməyə çalışsa da, əslində savadlı insanlar, o günlərin Qənimət Zahid də öz çıxışında bir daha vurguladı ki, Talib Bağırzadənin məqsədi Azərbaycanı şəriət dövləti deyil, demokratik bir dövlətin qurulmasının tərəfdarıdır. Amma hakimiyyət haradasa halkı elə bir şəkildə qorxutmağa çalışır ki, güvə Talib Bağırzadədir və yaxud o dindar qardaşlarımızdır, bunlar Azərbaycanı şəriət qanunu gətirmək istəyirlər, şəriət hökuməti qurmaq istəyirlər bununla. Elə bil ki, Suriya, nə bilim, İran bu ən belə geridə qalmış və yaxud dağılmış ölkələrin vəziyyətinə gətirib çıxartmaq istəyirlər. Bu heç də beləncəyinə deyil. Bu tamamən, əvvəla Azərbaycan, bu Talib Bağırzadə də Azərbaycanda yetişib böyümüş bir şəxsdir. Bütün onun Ərdaran cəmaatı da Bakıda yetişib böyümüş bir şəxsdir. Bunlar əlbəttə ki, dini mövqeydən Allaha ibadət edirlər. O, yəni heç bir zərərsiz işlər. Beləncəyinə bu da öz ailəmizdən götürən mənim iki nənəm var idi. İkisi də namazqan idi. Özdə biri sünni idi, öbürsü şiə idi. Yəni ata tərəfindən mənim sünni olub, ana tərəfindən şiə olub. Mən balaca uşaq idim. Xoş da gəlirdi, qoca arvad idi. Başlarına o necə deyim, şalların bağlayırdılar. Nur tökülürdü üzlərindən, dəst namazlarını alırdılar, namaz qılırlar. Biz də uşaq idik. Böyrələrindən, başlarından keçirdik. Sözü nəyə gətirmək istəyirəm? Biz bu şeydə hər hansısa bir pis şey görməmişik. İnsan necə deyim, Allahına ibadət etmək bir qəbahət deyil. Hətta hizmət etməyən insan, yəni din yoluna gitməyən insan belədisini görürsən ki, ağır bir xəstəsi olanda oruç tutur. Mən şəxsən özüm nə qədər adam tanıyorum ki, tamamən dindar deyil, amma bir evladının və ya anasının və yaxud ən yaxın əzizinin bir ağır xəstəlik keçirdəndə deyir, ay Allah, sənə qurban olun, deyir, 40 gün oruç tutaram, deyir, yəni sən özün kömək ol. Yəni bu normal bir hadisədir. Amma Əliyev rejimi dindarları bizdəki, yəni dindar deyəndə Allahına ibadət edən insanları, onu da siyasi məqsədlərlə özünə istifadə edir. Burada nəyə qazanır? Həm Avropanın diqqətini özünə cəlb edir, Amerikanın, Avropanın diqqətini özünə cəlb edir, bütün o demokratik qurumların diqqətini özünə cəlb edir ki, baxın, əgər mənim hakimiyyətim geçsə, burada hansısa bir İran dövləti yaranılacaq, hansısa sizin üçün bir təhlükə dövlət yaranılacaq, mənəm sizin maraqlarınızı burada qoruyan mənə dəstək verir. Oradan eləncənə, içəridə xalqın da arasında, məsəl üçün, elə fikir yaradır ki, çünki biz həcinə oturub bu söhbətləri eləmişik, həci qardaşımız dindar bir qardaşdır namazında, niyazında. Mən dindar deyiləm, amma Allah, o demək deyil ki, müsəlman deyiləm. Əlhəmdülillah, hamımız müsəlmanıq, əlhəmdülillah, indi inancılıb, yəni namazında, inancında olanlar var. Mən üzr istəyirəm, Orxan bəydən də mən bir kəlmə almaq istəyirəm, Rüstəm bəy, çox-çox üzr istəyirəm, yəni üç nəfərdə ona görə elə eləyək ki, efir vaxtı bütün şəxslərə çatsın. Orxan bəy, buyurun, bu despot rejim haqqında İlham Əliyev nəyə görə bu məhbuslara bu qədər işgəncə verir? Xahiş edirəm, bu haqda bir kəlmə də siz deyin. Əlmi bəy, bildiyiniz kimi, deməli, götürək Hacı Talib Bağırzadədən. Yəni, bu rejim, bu İlham Əliyev, onun sülaləsi Həcidən çox qorxur. Gəlin, açıqımda etiraf edək. Çünki Həcinin belə götürək, ağlı da var, yəni siyasəti də var, əqidəsi də var, yəni xalqını da sevir. Yəni, ona görə İlham Əliyev Həcidən çox qorxur. Yəni, ona görə də Nardaran hadisələrini sırf Hacı Talib Bağırzadə ilə bağladı. Avtandir Ağayev, bildiyiniz kimi, Qobustan Həbsxanasının rəisi. Allah bəlasın. Deməli, Hacı Talib Bağırzadəyə, Abbas Hüseynə, Cabbar Cabbarlıya olmaz işgəncələr verir. Gədə elə bir ermənidir, Azərbaycanlılardan qisəs alır. Yəni, əgər sənin o əlün qalxırsa o Azərbaycanlıya, o mömin qardaşa,
səndən bir qeyriyyəti həyatda yoxdur. Və gəlməyib, gəlməyəcək. Mən onu demək istəyirəm ki, əziz Azərbaycanlılar, hamımız birləşib, Mehman Hüseynova necə dəstək verdiksə, Mehman Hüseynova necə arxa dayaq durduqsa, Hacı Talib Bağırzadəyə də, Abbas Hüseynə də, Cahbar Cahbarlıya da, Qiyas İbrahimliyə, Bayrama, Bayram Məmmədova, Gözəl Bayramlıya, bütün siyasi məhbuslara biz hamımız dəstək deyilməliyik. Hamımız öz köməyimizi göstərməliyik. Çünki onlar da bizim bir qardaşımız, onlar da bizim bir bacımızdır. Yəni, biz istəyirik ki, Azərbaycanda zorakılıq olmaz. Azərbaycanda, nə tərs isə deyim, əgər türmədə, indi bunu... Yəni, türmə həyatında olan insanlar daha çox yaxşı bilər. Mən türmədə olduğum üçün bunu yaxşı bilərəm. Əgər mənə 5 il, 6 ay hakim cəza kəsibsə, mən gedib öz cəzamı 4 divar arasında çəkməliyəm. Nə mənə polis gəlib işgəncə verə bilər, nə polis gəlib məni döyə bilər, nə söyə bilər. Mən ancaq öz, yəni, məni ictimaiyyətdən uzaqlaşdırıblar. Məni ki, başqa şeylərdən uzaqlaşdırmayıb, televizor olmaz, radio olmaz, qazet olmaz, bu olmaz, bunlara heç də olmaz. Bunları elə deməli günə salırlar ki, türmədə insan 2015-ci ildə girirsə türməyə, yəni informasiya yoxdur, heç bir şey yoxdur, bu insan çıxsa əgər 2020-ci ildə, görün 2015-dən 2020-ci ilə nə qədər işlər olur. Nə qədər məsəl üçün qazetlərdə deməli, çıxışlar gedir, televiziyalarda verilişlər gedir. Yəni, bu insan yenə də qalır 2015-ci ildə. Yəni, mən hamını yəni, işkəncələrə son qoymağa çağırıram. İlham Əliyevə və onun despot rejiminə, ətrafı oğru rejiminə burdan səslənib deyirəm. Siyasi məhbusları Dekabrın 31-inə kimi azad eləyin. Yoxsa dədə balanın yanındakı vakatında Elmir Bey. Bəl, orada bir. Onun yanında da dırnaqarası desək, vitsa prezident Mehriban Əliyevanı şəkilini yapışdıracaq ora və Berlindən tutmuş Münhen olsun, nə bilim Dortmund olsun, başqa bir şəhərlər olsun. İqtidatını tanıtmağa təzdən başlayacaq. Özü başqa bir reklamla. Daha kəskin şəkildə. Çünki bunlara biz vaxt verdik. Bunlar humanisti elədilər ki, addım atdılar. Biz də vəhşi deyirik ki, insanın. Bunların humanistliyinə cavab olaraq, Martın 31-nə kimi bunlara möhlət vermişik ki, siyasi məhbusları azad elə, İlham Əliyev. Mehriban Əliyeva, Ramil Yusubu, bunlar sizin sırf qərarınızdır. Mehriban Əliyeva, İlham Əliyev, Ramil Yusubu, bunlar sizdiydi. Yəni siyasi məhbuslara işgəncə vermək, hər bir şey, hamısı sizə bağlanır. Ombudsman hara baxır? Azərbaycanda ombudsman yoxdur, bir dənə qoca nənə var 90 yaşında. Nəslində günahlayır, Azərbaycanın milyardlarını talan ediblər. İlham Əliyevlə birgə, Mehriban Əliyevlə birgə və Azərbaycan xalqını daha da bunlar alçaltmaqla məşğuldurlar. Allaha and olsun ki, biz Azərbaycana gələcəyik, özü yaxın zamanlarda gələcəyik. İlham Əliyev, səni bir qaşıq suyun içində boğacaq orada. Hələlik bu qədər. Orxan bəy, dediniz ki, aksiyalar, mitinglər, mən səhv eləmirəmsə bu yaxınlarda Almaniyada yenə aksiya var, miting var. Xahiş edirəm bu haqda məlumat verin, ayın neçəsidir, saat neçədədir, haradadır, şuar nədir, xahiş edirəm bu haqda da biraz məlumat verin. Deməli, bildiyiniz kimi Almaniyanın Berlin şəhərində, deməli 28 fevralda BMT-nin ofisinin qarşısında Ələmdar qardaşımla mənim təşkil elədiyim miting var. Yəni təşkilatçı ikimizi. BMT-nin ofisinin qarşısındadır bu miting. Deməli 14:00-dan 16:00-a kimi hər birinizi dəstəkləyirəm. Aksiya deməli kim üzünü göstərmək istəmirsə, onlar üçün
maskalar təşkil olunub. Yəni aksiyamızın şüarı siyasi məhbuslara azadlıqdır və demokratiya doğrudur. Yəni biz Azərbaycanı demokratik dövlət eləmək istəyirik. Yəni Avropada necə demokratik dövlətdirsə, Azərbaycanda da istəyirik ki, bizim Azərbaycan da demokratiya olsun. İnsanlarımız gözəl yaşasın və azad sözlərini deyə bilsinlər hər yerdə. Yəqin ki, o aksiyada o İlham Əliyevin böyük plakatı olmayacaq, amma siyasi məhbusların plakatları, yəni şəkilləri olacaq, amma o böyük plakat olmayacaq. Mən elə bir məlumat eşitdim, bilmirəm, dəyiləşdirim sizdən, yəni olacaq mı, olmayacaq mı? Bəli, böyük plakat olmayacaq, yəni biz Orduxan bəylə də danışmışıq telefon vasitəsilə, yəni müzakirə eləmişik deməli bu məsələni. 31-nə kimi qərara gəldik ki, martın 31-nə kimi. Hələlik bu plakatları durur, ancaq plakat, yəni böyük plakatdan gedir söhbət. Bu plakatlar durur, miting, eləcə də İlham Əliyev, yenə də diktatordur, yenə də öz aksiyalarımızı eləyirik, öz mitinglərimizi eləyirik, mübarizəmizin 10 qatını qoymalıyıq qarşımıza. Əgər siyasi məhbuslar azad olunmazsa, daha da kəskin şəkildə, Avropa parlamentinin qabağında gedib mitinglər təşkil eləmək lazımdır. Lap belə gedib orada yatmaqda olar ki, Avropa parlamentinin nəzərinə çatdıraq ki, diktatoru tanıyın və Avropada siyasi mühacirləri hər birindən xahiş eləmək lazımdır ki, gəlib, lazım gəlsə orada lap gedilməkdir. Amma bu aksiya möhtəşəm olmalıdır. Yəni 10 nəfərlə Elmir bəy, 20 nəfərlə olmalı deyil. Yəni ora gedib nə tərsisə deyim, özümüzü gəlin güldürməyik. Yəni ora gediriksə ən azı 100-150 nəfər adam toplaşmalıyıq ki, ora gedməyə. 150 nəfər də azdır. Doğrudan Avropada yaşayan Azərbaycanlılar çoxdur. 150 nəfər də çox-çox azdır. Yəni biz orada ən azı 1000, 2000, 3000 insan olmalıyıq doğrudan. Burada mitingə getmək çox rahatdır. Ona görə də həm vətənlərimiz öz vicdan borclarını yerinə yetirib aksiyalara qoşulsunlar. Mən çox-çox xahiş edirəm. Yəni aksiyalarda iştirak eləsinlər. Buyurun Orxan bəy. Yəni bizim sizinlə, yəni bəlkə də qardaşlarımızın da ağır temasıdır bu. Yəni azərbaycanlılar ki bura gəlir, o mən işləyənləri demirəm. Yəni ki bu hansı ki siyasi adla bura gəlir. Yəni özü siyasi adla gəlir bura və salam. Oturumuna alır, bu insan yoxdur. Deyirsən ki, nədir Azərbaycanda gedən proseslər sənə aiddir. Ay, orada mənim qardaşım var, orada mənim bacım var, bacım uşaqları var, orada mənim atam var, anam biz var. Biz göbələyik yerdən çıxmışıq. Bəli, elə çıxır ki, biz göbələyik, ancaq yerdən çıxmışıq. Bizim heç kimimiz zadımız yoxdur. Biz yetimik. Ya detdomdan böyümüşük, çıxmışıq. Azərbaycan vətəndaşı deyilir. Yəni Azərbaycan vətəndaşı deyilir. Yəni elə gülünc sözlər deyirlər ki, yəni biz Berlində toplasın 15-16 nəfəri. Yəni Berlində. Yəni biz Berlində nə qədər Azərbaycanlı yaşayır? Və hesablasın 1 milyona yaxındır, var ya burada. Bir dənə istəyə görə neçə nəfər gələcək? Bəli, bir dənə zəng elədik nə ki, iş. Hamı gələcək. Saat 10-yə budan verirəm. Gör nə tərə yığışırlar. 1000-dən adam yığışacaq. Amma bizim birliyimiz yoxdur. Bizim bədbəxtçiliyimiz budur ki, biz Azərbaycanı sevmirik. Biz Azərbaycanı sevsək, bizim nə 80%-imizi İlham Əliyev, onun despot rejimi işğal eləyə bilərdi. Nə də 20%-imizi onun atası satmışdı ya ermənilərə. Nə də olar. Yəni biz öz vətənimizi sevmirik. Biz öz vətənimizin keşiyində durmuruq. Biz ancaq bir-birimizlə görüşəndə ya mənəcə salamlaşanda ilk sualımız bu olur ki, yəni mənim olmur. İndi olan, yəni ilk sual budur ki, haralısan? Biz Azərbaycanlıyıq, bunun Laçınına da qurban olum, bunun Ağdamına da qurban olum, bunun Naxçıvanına da qurban olum, bunun Bakısına da. Nə bilim, Şəkisinə də, Lənkaranına da, Qubasına da, Qusarına da, nə bilim, Azərbaycanın hər bölgəsinə qurban olur. Amma bunun nə sözdür axı, haralısa? Biz Azərbaycanlıyıq, biz buna fəxr eləməliyik. Hansı bir dövlətin bu qədər
nə tərdiyim resursları var. Bunun altı da qızıldı, üstü də qızıldı. Bizə bircə şey lazımdır, milli qeyrət. Biz onu itirmişik, axtarırıq, tapa bilmirik. Yəni qalmışıq, qalmışıq, klon əlində. Yəni gəlin açıq hər şeyi danışaq da, gəlib ailə hakimiyyəti, 5 dənə klon oturub orada, 10 milyon Azərbaycan xalqına yedizdirir. Deyir, mən nə deyirəm, siz də onu eləməlisiniz. Amma biz bir olsa, bir xalq kimi bizim birliyimiz olsa, biz o İlham Əliyevi yapışarıq yaxasından, tuğlayarıq aşağı. Tarixin arxivinə, zibilliyinə. Yəni, hər kəsdə milli qeyrət olmalıdır. Yəni, hər kəs öz vətənini sevməlidir, öz xalqı üçün çalışmalıdır. Öz xalqın mənafeyinə çalışmalıdır. Qoyun deputatlar oturublar parlamentdə, ağızları bir kəlmə söz bilmir, başlarında beyin yox, beyin əvəzində çox uzun istəyirəm, saman da orada. Oturublar hər gün Azərbaycan xalqını təhqir eləməkdən başqa heç də bilmirlər. Hər gün şəhidlərimizi təhqir eləməkdən başqa bir şey bilmirlər. Qoyun deputatçıların beləncində hünərli oğlansan, göndər öz oğlunu cəbhə bölgəsinə. Geçsin, sənin də oğlun şəhid olsun bu vətən uğrunda. Niyə? Bacarmırsan. Çünki səndə o qeyriyyət yoxdur. Sənin evindəki qeyriyyət səninlidir. Onu da xalqın pulunu alırsan, onun əyinbaş, nə bilim, alt paltarı, çox üzr istəyirəm. Yəni, o da xalqındır. Azərbaycanda bizi İlham Əliyev despot rejimini yıxmaq üçün ancaq xalqlamalıdır, xalq ayağa qalxmalıdır. Nə qədər ki, bu xalq birləşməyib, bir araya gəlməyib, bu despot xalqı qanını içə-içə duracaq. Gəlib indi şəhid ailəsinə pul verib, Mehman Hüseynovu azad edib, biz bunu alnına öpüb otusturası deyilik ki yerinə. Bəs sənin, nətər deyim, Mingəçevirdə hələ qışdır da, yəni insanlar soyuqdan, sizə deyim ki, insanlar soyuqdan evdə ölürlər, qırılırlar insanlar. İnsanlara o qədər soyuqdur ki, körpə uşaqlar xəstələnir. Yəni o qədər soyuqdur, girirsən evə, elə bir evdə 5 dərəcə maroz var. Atapleni yox, heç bir şey yox, sən deməli, niyə bunları eləmirsiniz, niyə Mingəçevir icra başçısı hara baxır? Nədir? Ancaq onu bilir ki, kim səsini qalxılsa, çağırsın Mingəçevir baş polis idarəsinə, orada prestəsinlər bıraxsınlar. Tək Mingəçevirdə deyil bu. Bakının elə yerləri var ki, su ora vaxtla gedir. Qaz ora vaxtla gedir. Biz 21-ci əsrdə yaşayırıq. Otopleni istilik sistemi yox səviyyəsində. Biz 21-ci əsrdə yaşayırıq. Biz istilik sistemi davası edirik, qaz davası edirik elə, yəni ki, yoxdur, su davası edirik. Hansı ki, bu resursların hamısı Azərbaycanda var. Amma erməni kilsələrinə Rövrəq Abdullayev qaz verir. Rövrəq Abdullayev erməni kilsəsində qaz verəndə Nardaran qazsız idi. Yəni ki, erməniləri qaz verməyə bunlara halaldır, amma Azərbaycan torpağına, Bakı kəndinə qaz vermək bunlar üçün haramdır. Çünki bunların birliyi nənələri, dədələri, babaların nənələri oradandır, ermənilərin tərəfindən. Yəni, mən bunu açıq deyirəm, heç kimdən də qorxmuram. İlham Əliyevin nənəsi kimdir, ermənidir. Zakir Qaralov, Dusi oğlu, anası kimdir, ermənidir. Baş prokurorun sənin erməni olan, ondan nə gözləyirsən? Ramiz Mehdiyevin arvadı, erməni. Hələ bilinməyən nə qədər şey. Çox deyə, 30 minlə... Vidadə İskəndarı özü şeylemədi, demədi ki, mən bu qədər dosya hazırladım. Bəli, bəli. Deyir, gətirdim, verdim ki, bunları ermənilər Azərbaycanlaşdırıblar. Bəli. Deyir, aldı əlimdən, deyir, cırdı, tulladı, dedi, səni qarışıqa ki, məzəllər. Bizə Heydər Əliyev dövründə oldu. Bəli, çünki Heydər Əliyev özü o tərəfdən idi, prosto indi eləyiblər onu Naxçıvanda anadan olub. Neysə, Elmir bəy,
Bizim indi 150'ye yakın siyasi məhbuslarımız var. Ben buradan bilmirəm indi bizə nə qədər insanlar baxır. 550 adam baxır. Xahiş edirəm, like edin, bəyənin, paylaşın, daha çox insan izləsin. 550 insan izləyir hal-hazırda bizi YouTube-da, Facebook-da bilmirəm nə qədər insan izləyir, baxmamışam. Amma YouTube-da. Yəni hər birindən xahiş edirəm, hər birindən, hər bir qardaşdan, bacıdan, anadan, atadan xahiş edirəm. Bu videonu paylaşsınlar. Yəni həmrəylik vaxtıdır. Hamımız həmrəy olmalıyıq. Yatmayaq, bir xalq kimi yatmayaq. Xahiş edirəm sizdən. Biz də istəyirik ki, bizim balalarımız, nəvələrimiz, nəticələrimiz, kötücələrimiz Azərbaycanda azad yaşasınlar, Azərbaycanda demokratik yaşasınlar, Azərbaycanın milli sərvətlərinə onlara da pay çatsın. Onlar da gözəl yaşamağa layiqdir. Nə vaxta kimi Avropanın kamplarında yaşayacağıq, nə vaxta kimi bu diktatorla mübarizə aparacağıq. Axı biz də insanıq, biz də istəyirik ki, öz Allah Taalanın verdiyi neymətdən Azərbaycan xalqına xalq da istifadə eləsin. Bu, axı, niyə deməli, müxalifət partiyaları susub mənim başım çıxmır. Hani onların başqanları? Haradadır? Əgər baxırlarsa buyursunlar. Niyə susmursunuz? Niyə miting yoxdur? Niyə Azərbaycan xalqını düşünmürsünüz? Mən hər kəsə deyirəm, mən heç kimə, yəni müxalifəti ayırmıram heç bir partiyaya, hamısına deyirəm sözümü. İlqar Məmmədovdur, deməli, kimdir orada sonra? Arif Acılıdır, Əli Kərimlidir, sonra İqbal Ağazadədir. Hamıya sözümü çatdırıram. İskəndər Həmidovdur. Yəni, Azərbaycanlı kimi hamımız birləşməliyik. Hamımız. Əli Kərimli gündə deyir ki, nətər deyim sizə, birləşəyə. Yaxşı da miting haradadır? Ay 26-sı, sən, başa düşdün, milləti qırğına vermək istəmirsən. Yaxşı. Bəs ikinci cəhər, üçüncü cəhər, haradadır miting? Bu xalq mitingə çıxmalıdır. Bu xalq öz etirazını miting vasitəsilə əldə eləməlidir azadlığını. Və siz qabağda gedirsiniz. Buyurun da deyin, gedin qabağa. Bəs Azərbaycanda siz Azərbaycandasınız, biz də Avropadayıq. Biz də sizə Avropadan dəstək veririk. Miting olacaq, səhv eləmirəmsə miting olacaq, indi hələ ki bu aksiyaya başlayıblar ki, yəni bir üstə gəl üç aksiyası, yəni mitingə gələn hər şəxs, 19 yanvarda mitingə gələn hər şəxs özü ilə üç nəfər gətirsin. Doğrudan bu çox gözəl aksiyadır, yəni dəstəkləyirəm, bizim sayımız minləri keçməlidir, amma mən şəxsən öz adıma, yəni Azərbaycan vətəndaşlarından heç nə tələb eləyəmərəm ki, çıxın meydana, ona görə ki, mən Avropadayım, mənim yerim rahatdır, amma mən də öz etirazımı burada bildirirəm, bacardığım qədər, çalışdığım qədər bildirirəm, yəni gedib evdə sakit oturmuram ki, sabah öz övladlarımın üzünə baxa bilməyim, bu da mənim vicdan borcumdur, mən öz vicdan borcumu yerinə yetirirəm, buyurun həci. Elmir bəy, mən də hələ bu mint ilə bağlı, hələ Azərbaycanda gedən proseslə bağlı, yəni kişənləməsində. Bir gün nə, möminlər ki, bizdən irad tuturlar ki, gedib şuraya qoşulmayın, müxalifədə qoşulmayın. Mən də tuturam bir günləri mömin qardaşlarımı üzmü. Bir an, bəli, bacalısı, qoşulmırıq, belə deyək ki, qoşulmırıq müxalifədə. Yaxçı, nöç çıxmırsınız meydanlara? Nöş haqqınızı müdafiə eləmirsiniz? Təhcəsindən, yox, mən onu deməm. Əgər nöş haqqınızı müdafiə eləmirsiniz, nöş çıxmırsınız meydanlara? Əgər bir günlərə Əli Kərimlidə bir günlə irad tutursan, Cəmil Həsənində bir günlə irad tutursan, bir günləri onlara qoşulmağa deyirsən ki, onlara qoşulmayın, onların yolu bələdir, mənəm səhvdir, mənəm nədir? Bir günləri söz nədən gedir? Söz büyün reallıqdan gedir, qardaş da, reallıqdan. Büyünkü gündə, reallıqda, qabaqda gedən kimdir? Möminin də vəzifəsidir ki, həm fikir olmalıdır oyla, həmrəy olmalıdır və bizim qanımızı sirdən, qanımızı dağdan, rejimi aradan getməlidir, qutardı. Ondan sonra biz demirik ki, biz sabah hakimiyyət getdi. Sabahlar Əli Kərimli gəldi, ya İstəqəmbəri gəldi, ya Rahab Hacılısı gəldi. Fərqi yoxdur, kim olur olsun. Demokratik seçki olacaq Azərbaycanda. İnsanlar azad olacaq. Əgər buna qalanda, əgər mən bir günlərə hakimiyyət üçün mübarizə aparıramsa, bir gün, məsələn, belə deyək, Cəmil Həsənlisi olsun, ya Əli Kərimlisi olsun, ya
Rahab Hacılısı olsun, ya İsa Qəmbəri olsun, bir günləri əgər hakimiyyət mübarizə aparırlar, bir günləri bunlar Azərbaycan xalqının azadlığı uğrunda mübarizə aparırlarsa, bir günləri Azərbaycan xalqı olaraq, Azərbaycan xalqı kimi seçəcək, kimi qabaqda lider görəcəksə, so odur. Da onu uyan bir yanı yoxdur. İstəyir Rahab Arifoğlu olsun, siz Rahab Arifoğlu olsun, Rahab Hacılı olsun, Arif Hacılı olsun, istər Əli Kərimli olsun, istər İsa Qəmbəri olsun, istər Əli Kərimlisi olsun. Fərqi yoxdur bunların. Hansı birinə xalq ses verəcək, onlar da olacaq. Yəni bizim deməyimiz odur ki, yəni mən bir sabah belə başa düşürəm. Oyun, belə elmə özümü tuturam. Mən bir günlər onu fikirləşirəm ki, bir günlərə Azərbaycan xalqını bu Afçarka itlərin əlindən, qucuz olmuş itlərin əlindən ölçədik bir günləri mən bir şey yanlışma istəyirəm. Bir günləri burada turallar yazır, uburçu yazır, buburçu yazır ki, trollar. Ki, bir günləri bunlar gəlsələr, bunlar İslam vilayəti quracaq, mənim İslam ideologiyası ilə gedəcək, mən nə biləm. Nə, yazırlar hamısını. Mən bir dənə kəlmə, bir dənə burdan söz demək istəyirəm onlara. Bir günləri biz öləndə, torpağa bastırılanda, biz hansı usullarla dəfin kəfən olub torpağa bastırılırıq? Düzü öyrənmirdir. Müsəlman şəriət qayda qanunu ilə, düzdür. Bizi xristiyan qanunu ilə, apaq kostumla, bastırmır qəbrinin qırağında oturub əllərli vırmırlar ki, Padmuska ilə bastırmırlar ki. Düzdür. Büyüncü gündə trolları deyirəm mən ki, ay bəd, bax, sən bilmirəm müsəlmansan, yoxsa ərmənisən. Yox, yox. Mən belə başa düşürəm, üzr istəyirəm. Sən trolları demə, sən trolların xas atası Əli Həsənova deyirəm. Əli Həsənova deyirəm mən. Mən bir şeyi başa düşmürəm. Əgər siz müsəlmansınızsa, müsəlman kimi özümüzü nümayiş edin, müsəlman kimi özümüzü göstərin. Vallah bilinmir ki, bunlar müsəlmandır, ərmənidir, kafirdir, yahudidir, bilmək olmur bunlar nədirlər. Mən müsəlmanam, deyirəm, bax, mən müsəlmanam, haqqımı istəyirəm. Allah Quranda buyurur ki, haqqımı tələb elə. Zalim rejimlə mübarizə apar ki, bunu Allah Quranda buyurur. Əgər Allah Quranda buyurur ki, əgər zalim hakimiyyətlə onun zülmünə razılaşmırsan sə, onun zülmünə etirazını bildir ginə, onun istifasını istə ginə, zülmə yoxdur ginə. Bir gün Kərbəlaya İmam-ı Sələm gedmədi ki, ya, zalimin zülmünə etirazını getdi də. Bir gün hamı, bir günlər alimlərimiz bir gün start getirir ki, İmam-ı Sələm bir günlər zalimə qarşı çıxdı. Bəli, zalimə qarşı çıxdı. Onda bir günlər məntiqlə getirəndə bir gün mömin qardaşlarımız bizdən irad tutur ki, din ayrı, siyasət ayrı, xeyr, hələ bir şey yoxdur. Mən subut eləyirəm bunlara. Onda əgər rast ki, hələ idi, onda əstağfurullah İmam-ı Sələm Yezidə qarşı səhv eləyir. Yezid də xəlifə idi, Yezid də dövrün patişahı idi. Belə belə etsəydi, prezidenti idi. İmam Hüseyin da ona çıxdı 72 nəfərlə, 72 min qoşuna qarşı. Əxçi, hansı tərəfin üstünlüyü çoxdur? Yezidin tərəfinin üstünlüyü çoxdur, yoxsa İmam Hüseyin üstünlüyü tərəfdarı çoxdur? Bir gün məntiqlə düşünəndə Yezidin yanışlayanı çox idi, 72 min qoşunla gəldi. İmam Hüseyin ilə gələnlər İmam Hüseyin satdı, orada çıxdı, getdi. Bu məntiq deyir, bu əqil deyir, bu düşüncə deyir. Bir insanların formalar, beyinlərində formalaşdırırlar ki, din ayrı, siyasət ayrı. Hələ siyasət özü elə dindir. Din özü də siyasətdir. Dindarlar üçün elə ən böyük Yezid İlham Əliyevdir. İlham Əliyevdən böyük. Bəli, əlbəttə. Yezid yoxdur. Zamanların Yezidi deyə qardaşım. Doğrudur, Azərbaycan xalqının zülmü. Hələ məntiqlə getirsək, bir günləri mənim mömin qardaşlarım, bir günləri Zülfüqarı olsun, Hacı Talay olsun, Hacı Elçin olsun, Seyid Fəramısı olsun, sonra nə dadı, Hacı Məhsumu olsun, qardaş, bir gün zamana imamı deyə bular. Belə məntiqlə düşəndə bir zamana imamı da haqqınızı müdafiə edirlər bunlar da. Bir gün sən bunu qorumursan, sən bunu arxa dayanmırsan, arxa durmursan, sənə Yezidlə əlbirsən də, fərqi nədir? Bir gün də hələ bu hakimiyyətin istədiyi budur ki, sənin mövqoyun Əli Kərimlinin mövqoyu olmasın. Sənin mövqoyun İmam Hüseynin mövqoyu olmasın. Bir gün Əli Kərimlidə, ya Cəmil Əsənlidə, ya onda, bunda irad tuturlar. Sən iradı özündə axtar ginə. Tamamilə doğrudur.
çıxıb öz haqqımızı tələb eləməliyik. Sən bu günləri dəhsibi qoy ortaya. Bu günləri deyirlər ki, Əli Şərində üçün ki, icazəli minti keçirsin, icazəsiz minti keçirsin. Çəm əksinə, mən bir nardaranlı olaraq deyirəm sənə ki, 25-26-sı 2015-də nardaran 3 gün dövlətlə vayavad üzbəöz deyandı. Onda gələydiniz də, gələydiniz, qoşulaydınız bizə, verəydi icabını. Olaydı bir meydanda bir 3000, 5000, 10000 adam, zatını üstünə nəhlət ayaq qoysaydı idalar. Tək qoyduz da bizi. Bugün bəli, Əli Kərimli də bunu görür. Cəmil Əsəlini də bunu görür. Bütün siyasi liderlər də bunu görür ki, bugünləri belə məntiqlə gitsək, vallah bel bağlamaq olmur qardaşım. Bugünləri meydana çıxarlar, deyərlər ki, ha, hər çıxırıq meydana, bugünləri öləcək, qalacaq, bu meydanda öləcək, qalacaq. Mübarizəmizi aparacaq. Vallah hələ döyür. Bugünləri onlar necə düşünürsə, on dolu Allaha ağınla düşünür. Və məntiqlə düşünürlər. Bugünləri sən dedin demedin, bugünləri bir reallıqdır qardaş. 2002-ci ildə Nardaran hadisələrindən tut, 2015-əcən 9 ay Nardaran hadisələrində 9 ay meydanda diyandı. Onda gəlib dəstək olaydı. Olmadır. Bahanı eləmiyor. Kimsə mübarizə aparırsa qurban olum sizə. Ayağınızın altında ölüm. Bir kişiliyimizi, qeyrətimizi, namusumuzu qoyun ortaya. Bir insanla irad tutursa, mənim keçmişimdə işim yoxdur. Keçmişində hər insan səhv eləyə bilər. Heç kim məsum deyil həyatda. Bir günləri bir insan mübarizə aparırsa, bir günləri Yezidlə, bugünkü Yezidlə vuruşursa, vallah mən onun yanındayım. And ola Allaha. Fərqi yoxdur kim olursa olsun. Bir günləri bu rejimdən kim vuruşsa, mən onun arxasındayım. Mən çıxıram, deyirəm, İlham Əliyev diktato. Düzdür. Sən de deyirsən, mən de deyirəm. Bir gün meydana çıxandı, qoyuram, sən çəkilirsən qırağa, mənə bəyəsən qabağa. Bəs sən bəs məni əqidə qardaş sənə. Sən məni həm fikirsən. Əgər bir gün həm fikirsən, sən salam mələkim, çıx meydana. Əgər mən deyirəm ki, ölərəm, ölərəm deyirəm, sən salam mələkim, sən də mənə kimi gərək ölərəm olasan. Yox, mən bir gün nə gözləyim ki, Əli Kərimliyə tutsunlar 20 il versinlər, Cəmil Əsənliyə tutsunlar 15 il versinlər. Talay Bağızada tutuldu, Abcı Süleymanov tutuldu, Seyd Elman tutuldu. Bu dindarların sayaq qısabı yox deyə bir 40 dənə ruhani yatır içəridə. Kim müdafiə elədi bunları? Hansı dindar müdafiə elədi bunları? Hansı mümin müdafiə edir? Hansı müminçilikdən danışı biləri? Biz ki, yaxamızda vururuz Əli Şiyyəsi. Əli Şiyyəsi başqa şeydir, qardaş. Əli Şiyyəsi cırıq əbanla kesirdi. Cımıq, cırıq paltarla kesirdi. Əgər bir gün Əli Şiyyəsi adlandırırsa, Əliyə oxşadmalıyı gözümüzü. Bir gün Əli boğazında tükən gözündə simi, o Əliyə aiddir o. Bir gün deyirlər, təqiyyə Əliyə, təqiyyənin mənası nə deməkdir? Bir gün din İslam əldən gedməsin. Bir gün Azərbaycanda İslam var, din var. Sən neyin dayındasan sən? Bir günləri o insan, bir günləri deyər ki, bəli, bir günləri Azərbaycanda din var, İslam var, dinə xətər gəlməsin, İslama xətər gəlməsin, Allah bəyənən deyil, bəli, Allah sənə burada vacib əli ki, təqiyyə eləyəsən, dinin əlindən çıxmasın. Necə gəldi, Əli Əleyhisselam 25 il evində səbir elədi, dedi, boğazında tükən gözündə sümi, yəni boğazında sümi o deməkdir ki, yəni haqqı görüb danışı bilmirdim, gözümdə sümi tükən haqqı görüb hərəkət eləyə bilmirdim. Bir gün həmən dindarlar iki xavariç kimi Əli Əleyhisselamın boynuna qılın çəkdik. Çəkdik ki, malı çəkdəri çəkdələ. Bir gün o dindarlar olmayayım. Qurban olum sizə. Ayağınızın altında ölümsün. O dindarlardan olmayayım. Yaşamayın şəhər şöhret üçün. Yaşamayın mardı ölət üçün. Bir gün əgər İmam Hüseyindən istat götürsün, səhərdən əxşəməyəcək, canım qurban İmam Hüseyinə. Ancaq İmam Hüseyin kimi yaşamağı bacarır. Mən görmürəm İmam Hüseyin kimi bir dənə insan yaşasın. İmam Hüseyin kimi yaşayan insanlar türmədə. Onun əqidəsini yaşayan insanlar türmədə. Ancaq görmürəm ki, bir dənə İmam Hüseyin təvəkkürü ilə, İmam Hüseyin düşüncəsi ilə. İnsan bir günləri İmam Hüseyinin, qurban olum sənə, İmam Hüseyinin sücaətini xanım Zeynəbin dilinə getirirsənsə, sənin xanım Zeynəbin qeyrəti olmalıdır səndə. Əgər İmam Hüseyindən xanı alim deyirəm, məndən çox olar həsab kitab olum cəllə. Sən bir gün görürdün Qobistanda taliyin belini sındırırlar, çənəsini sındırırlar. Sən nəş danışmadın? Bu dinlərə suval olunacaq bu.
Nədir ki, İmam Hüseyn əleyhissalam dedi ki, Kərbəlada görüm Kufə əhli üzbüz gülməsin. Günün bugünkü gün neysə, Kərbəla bərbad günündədir. Nəyə? İmam Hüseyn nəhəl etdiyi bunu. Bir gün İmam Hüseynin yolunu gedənlər də bunlar. Bunlar Yezidin xəttini tutub, din Yezidin xəttini tutub, biz danışsak mənim atama nə? Demir siz əxir. Düyün də düyün Yezidin yolunu tutub, biz bilə Yezidin yolunu tutub. Biz vuray bunları. Ay İmam Hüseynin yolunu ilə gedənlərə siz İmam Hüseynin qabağını kesirsiniz. Deyirsiniz ki, qoşulmayın, mən nəmin bələləmi. Neyiniyə? Yolunu göstərin bizə. Ayağınlı insanlar, yolunu göstərin. Ayağınlı mənim dindar qardaşlarım, yolunu göstərin bizə. Göstərin bizə, ələm, əməl eləməsəm atama nəhli. Göstər mən onu. Düzdür, Həci bəy, biraz sakin. Hey, dör nəfəri. Balağlan Əşrəfov gəldi aprel döyüşlərində. An dolu Quranı deyirəm sizə ya. Gəldi, hələ həcilər də oturmuş içəri yeri. Qeyhdi, həci dedi ona ki, nə olur balağlan müəllim keyfin yoxdur, yəni yerlisi idi, talış balası. Yəni balağlan müəllim eşidirsə məni, yəni söhbətmə iqra verə, yəni təsdiq elər bunu. Qeyhdi dedi ki, məni efirə çağırdılar, efirə çağırdılar. Məni milli ruhiyyədə mahnı oxamağıma qadağa qoydu dövlət kanalları. Dedi ki, milli ruhiyyədə oxamaqinə, millətdə oyanış olmasın, milli ruhiyyə olmasın. A, bunlar insanın milli ruhiyyəsini sındırır. Bir gün göz qabağındadır bu. Bir gün bunu sənin müğənnin deyir bunu. Bunu sənin xalq artistin deyir bunu. Eya xalq artistidir bilməm, xalq artistidir. A, xalq artistin deyir sənin bunu. Bir gün efirlər gör kimlər çıxır, qurban olum sənə. Hansı adalətdən danışa bilərik biz? Üzr istəyirəm, ən yaş çıxır danışır, üzdənirək çıxır danışır. Namısı qeyrəti olmayan çıxır qeyrətdən, namısdan bəhs eləyir mən. Hal-hazırda ki, namısı qeyrətdə oğullarımız içərdə. Bir gün budur da, İlham Əliyevin apardığı 25 il apardığı siyaset budur. Göz qabağındadır. Bir gün efirlərimiz bizim göz qabağındadır. Hansı efir çıxdı Qarabağ əlinin şikəstə yağını göstərdi? Göstərdi, heç biri göstərmədi, ancaq bu azad media kanallarından başqa. Qaragünlər dad əlin meydan sulayırlar, heç kim baxmır onlara. Neçə min Xocalıda insan qırıldı. Bəyən Milli Məclisi uçaydə gördüyümüz insanlar idi bəyən ora toplana. Ha, onlardan biri sən nə qədər nədir? Bir günlərə onları göstərməklə söhbət qutarma deyə. Bir günlərə onların haqqını ödəyin. Bunların haqqını verin. Bəli İlham Əliyev, sən hakimiyyətdə oturmağın üçün canını, əyağını verdi. Vermədi ki, bir günləri siz hakimiyyətdə olasın. Dövlət məmurları, millət vəkilləri, icra hakimləri, bir günləri millətin qanını içəsiniz. Bir günləri şehid anasını sillatosuz. Bəli, sənə təsir eləməz, mənə təsir elə. Nə üçün ki, mən hissəliyirəm bunları. Siz hissəliyə bilməzsiniz bunları. Nə üçün ki, sizdə vicdan deyilən bir şey yoxdur. Arada bir vicdanımızın səsinə qulaq asın. Görün, vicdanımız nə deyir sizə? Mən belə görürüm, sizdə vicdan adlı bir şey yoxdur. Hatta tutub xalqı burada taksirlandı. Gör, millət vəkilləri çıxıb efirdə nə deyirlər? Deyirsiniz, milyonları, trilyonları yiyib dağıdan xaricləri, milyardlar gedir. Milyon yox, milyard söhbəti gedir. Milləti diləndir. Milləti yolçu gününə salmışsınız, dilənci gününə salmışsınız. Danışdıqdan qutarmır, Aç biznesmenlər Bakıdan, Azərbaycandan qaçır. Vallah, mənim bir dostum var idi Moskvada da, adını çəkmək istəmirəm. Yox, çəkmək. Yüklü iş adamı idi. Gəldi Azərbaycanda bir dənə bina tikdirməyə, istəyirdi bir neçə bir iş görsün. Allaha and olsun, getdi fəvqəladə 5 milyon pul istədi onunla. Bu sən neynirsən, mən bu yana hara gedib çıxacaq biz? 5 milyon bir dənə binanın tikilinməsinə ya fəvqəladan icazə verilməsə 5 milyon pul istəyərlər. Dedə həci qurban alın Moskvaya. Oya bu nədir? Dedim qardaş çıx get, burada qoyduğumu tikərsən, hələ əlindən alarlar ki, bir də qiyamətdə aylarsan ki, sənə nə girdi, nə çıxdı. Çıx get burdan, çıxdı getdi. Allah rəhmət olsun, qardaşı da orada həbs dünyasını deyişdi, robot. Robot mənə çörək verəcək, iş yeri açacaq, nə edəcək mənə üçün bu robot?
Azim qarnını doyduracaq. Nə edəcək də? Robot İlham Əliyev salam mələkin. Mən nə bilim nə. Hələ bunu çəkəti vermişsiniz ki, İlham Əliyev salam versin. Bu adı pulu mənə görə vermişsiniz. Çünki sizin siyaset bizim boşuna. Bu sizin siyasetdir. Bu sizin apardığınız ideyodur. Tüpürüm sizin ideyonuza da siyaset bizə də. Formula 1-i çıxırıq. Hələ forma bir hələ 5 ildə hələ Azərbaycanda gedəcək. Maşın qovulur, hə. Maşın acından ölür. Azərbaycanda millət acından ölür, bizdə maşın qovulur. Gör, bunlar özlərini dünyaya hepsini göstərmək istəyirlər. Gör, biz dünyada ən varlı dövlətlərdən öndə gedən biriyik. Bir gün ancaq süpürkəçisi aydır ki, 150 man maaş verir, 300 man maaş verir. Bir yoxsun. Sənin o aldığın pul var, sənə cildir-cildir burnundan tökülsün. Özləri də deyirlər ki, bizim maaşımız azdır, bizim maaş qalxmalıdır, bəs bizə bəs eləmir. Aldıqları rüşvəti demirlər, o 5000 manat, 6000 manat maaş alırlar, bilmirəm nə qədər alırlar, onu hələ qaldırmaq istəyir. Qardaşım, onu deməz. Bir gün gəlsin millət vəkili, o 300 manatı verirəm ona. Görsün, görünmü, bir ayla dolanıb keçini bilər, ətin kilosu 15 manat Azərbaycandır. Görüm, keçini bilər. Əlbəttə keçini bilməyəcəksən. Siz öyrəşmişsiniz. Bahalı, bir günləri sizin hakimiyyətiniz təhlükə altındadır bir günləri. Sual altındadır. Bir gün xalq oyanıb, qardaş, xalq oyanıb, bir günləri Mehman Hüseynovun mindiyində bəlli oldu ki, bu xalq küçələrə çıxmaq istəyir. Bu xalq azadlıq istəyir. Bu xalqa 25 ildir tumar çəkirsiniz başına. Bir gün bu xalq ayanacaq. Sizin də gönlünüz səhdamın gününə düşəcək. Qəddafının gününə düşəcək. Siz hələ bilməyin ki, o günlər sizi bəkləmir, gözləmir. Laf çox-çox yaxındadır. Amma biz istəmirik ölkəmizi vəziyyətdir. Bir gün faktdir, reallıqdır bu. Bir günləri nə qədər insan insana işkəncə verər, zülüm verər, əziyyət verər. Abla... Yenə yayımda bir problem yarandı, mən çox-çox üzr istəyirəm. Bir yox, yox budur, reallıq budur. Nədir sizin gözünüzü doyduran, gözünüzü doymur. Dubai'da nələrimiz yox. London'da nələrimiz yox. Avropada nələrimiz yox. Çexədə da ən güclü bunların varı yoxu bir suadır bu Dubai'da. Bunların neyi var, hamısı Dubai'da. Özü qəşəndə biznes qururlar özlər. Nə olar beyən bu xalqın? 50 qəpik pensiya qaldırırsan mənə. Bu ne demek ki? 50 qəpik, ay Azərbaycan xalqı için 50 qəpik azı sus verir. Özü bir deputat millet vekili 5000 manat maaş alır. Size ayda 100 euro, 100 manat, 150 manat, 170 manat pensiya verir. Budur da bunların apardığı siyaset göz qabağına. Bir gün aldığı öz maaşına bak, bir gün senin verdiğin şeye bak. Dostadadır. Pensiyaya bak. Ve Azerbaycan'da işin iş haklısına bak yine. 400 manat, 450 manat. Bundan yüksek maaş yok da Azerbaycan'da. Ha, bu. Sonra bilər ki, Azərbaycanda 5 milyon yer iş yeri atmışsan. Püs sənin otobaya, onova nəhli, 5 min yeri iş atmışsan. Harada da o iş yeri? Azibir İqama deyir ki, lisensiyada da iş yeri. Taksi şoförlərinin əlindən Mehriban Əliyevin şirkət yarattı. Mehriban Əliyev taksi şoförlərinin əlindən teyni aldı. Bunlar qoymur, insan haradan 5 manat qazanır. Allah'a and olsun, bunlar onlardan qabaqcımız qoyurlar. Bir gün hər şey manipulya, bir gün ölkəyə heç nə apara bilmirsən, adı bir dənə telefon və tükəyə, ta onu ölkəbə apara bilmirsən. 100 dənəmiz qoyurlar sənə. Bu bizim dövlət, bu da bizim dövlət qarımız, bu da bizim dövlət qarımız. Hamısı bunlar göz qabağındır. Bunlardan danışdıqdan kəmanətdir, ilgəhdə bir dənə həyti var. Valla, billah. Az qalıb dənizin səkiri var, az qalıb dənizin ortasında bir dənə abidə sağsın. Doğrudur, Hacı bəy, mən özür istəyirəm, zəhqə eləyəm, mən bu zəngi qoşmam. Alo. Alo.
çıxmaz, ürəyə açıldı, doğrudan da ürəyə yanır. Amma haqqı var. Amma haqqı var doğrudan, yəni Nardaran hadisələrini yaşamış biri olaraq haqqı var, mən ona haqq verirəm, yəni onun bu emosiyalarına, yəni doğrudan haqq verirəm ki, o insan, mən üzr istəyirəm. Alo? Buyurun, buyurun, davam edin, kimsə zəng vurur, amma danışmaq istəmir. Ola bilsin ki, ya düşə bilmir və yaxud da ki, ola bilsin ki, mani olmaq istəyir, hər ikisi nəzərə almaq. Həci qardaşımın o dediyi sözə keçənlərdə mən bir söz demişdim. Göyçayda meçidin yanında bir dindar qardaşlar var. Bunları deməli mən 93-cü ildə Azərbaycanda olan vaxtı Göyçayda hər kəs bunları tanıyır və bugünkü Məzür istəyirəm zəngdə danışma. Buyurun, buyurun. Rüstəm, buyurun. Tayland dini məclislərdə bu Kəlbəlayını ən yuxarı başda otuzdururlar. Bu qardaşlar barəsində düz Göyçədə meçidin yanında olurlar. Adları indi yadımdan çıxır, mən amma belə çox yaxın qardaşlardır və çox sevilən ailəlikcə o qədər şirindirdilər, o qədər mehribandılar ki, hər kəs bunlara həmişə hörmət sağlayıb. Heydər Əliyevin ilk Azərbaycana hakimiyyətə gəldiyi dövrdə deməli bu xalqda yaratdığı o qorxu huyunun bir nöqtəsi də o oldu ki, demək bu qardaşlardan biri meçiddə namaz qılan vaxtı, yəni namazdan sonra 3-5 dənə yaxın dindar qardaşların oturub meçiddə dəmir dərbazanı qırırlar. Durduq çıxdıq KGB. Götürdülər, deməli apardılar, o vaxt Pərviz müəllim var idi, Naxçıvanlı KGB-nin rəisi, deməli Mingəçevirdən tutmuş Zərdaba qədər bütün KGB onun nəzarəti altında idi, tanıyırdım mən özüm şəxsən də o Pərviz müəllimi. Deməli deyir, apardılar Pərviz müəllimin otağına, dedi, oğul dedi, dünənlərim dedi, sən meçiddə filan saatda filan filan kəlməni dövlətin əleyhinə istifadə eləmişsən, dövlətin əleyhinə danışmışsan. Əslində, yəni Heydər Əliyevdən gedib söhbət, dövlət olaraq adlandırıb. Deyir, baxdım, gördüm ki, məlumat o qədər dəqiqdir ki, yəni kəlmə-kəlmə ağzımdan çıxan şeyləri deyirlər. Dedim, indi dayayacam ki, yox deməmişəm, çıxardıb diktofonu qoyub səsimə də qulaq astıracaq. Deyir, dedim, valla Pərviz müəllim, düzü demişəm, Allah hamd olsun, vəziyyətimiz o qədər acınacaqlıdır ki, çörək tapa bilmirik, nə bilim, qazımız yox, suyumuz yox, yəni sıxılmışıq, valla danışmışam danışmana. Deyib, eşitmişəm ki, yaxşı səsim var, yaxşı Quran oxuyursan, onu da Pərviz müəllimin həmən dövrdə anası təzə rəhmətə yetirdi. Anamın deyib, bir dənə Quran oxur. Orada nəsə Quran oxudurub, deyib ki, səni bağışladım bu oxuduğun Qurana. Get, namazı qıl, orucu tut, Quranı oxu. Əgər səni eşitsəm ki, bir də dövlətin əleyhinə bir kəlmə söz danışmısan, sən bu qapıdan çölə çıxmayasan. Bu, yəni faktlardan bir dənəsi, yazıq qardaş, o dindar qardaşımız birində Kəlbəlayıdır, hər kəs tanıyır Göyçədə onu. Özü də deyir ki, deyir, Allahın olsun, deyir, mən özüm məhəttəl qaldım ki, bizim aramızda KGB-yə kim işləyir? Yəni, 3 dənə, 5 dənə yaxın dindar qardaşlarımızın arasında olub söhbət. Yəni, Heydər Əliyev KGB sistemini xalqın canına bu şəkildə saldı. Yəni, biri-birindən iş verməyə, biri-birindən söz aparıb, söz gətirməyə, hətta, necə deyim, dindən uzaq olan adamı o maskanı giyindirib dindarların arasına sırf təbliğat aparmaqdan ötəri soğublar. O ki, qaldı bu nümayiş məsələsinə, indi 88-ci ildə demək Sovetlər Birliyi dağılanda mən özüm şəxsən şahid idim, deməli nümayişlər zaddar başlamışdı və bizim Göyçayda da nümayişlər oldu. Şey, xalq ayağa qalxdı, ana heykəl deyilən var, onun qarşısında artıq xalq elə bil yığışırdı ora. O vaxt ki hökumət, yəni Sovetə qulluq eləyən, Moskvadan əmr alan, Moskvanın əmri ilə ancaq oturub duran hökumət baxdı ki, vəziyyət xarab olur. İndi kimi yadımda da o vaxtı, deməli, Komünist Partiyasının katibi də Göyçayda Vaqif Hüseynov idi. Onun mavində özləm uzaqda mənə qovumda da çağırır, Tahirə xanım. İndi kimi gözümdə, gözümün qovanda da, indi qıstatı həmən Tahirə xanım bir nömrəli məktəbin direktoru. Deməli, gəldilər, çıxdılar bu raykom işçiləri də. O mitingi ələ almaq istədilər ki, biz də sizə qoşuluruq. Bunu amma mədəni şəkildə eləyək,
çıxışlar eləyək, söz verilsin. Bir də xalq baxdı gördü ki, rulet qanuncu alıblar ələ, yenə o Komünist Partiyasının ideologiyasının əsası. Onlar daşqalaq eləyib orada saldılar aşağı. Dedilər, bəli, bax, sizin ücə dövrənuz getdi. Elədiyiz, elədiyiz, artıq sizə kimsə qulaq asmaq istəmir. Çünki o günə qədər gəlib bunlar xalqın arasına çıxmırdı. Yəni Komünist Partiyası nə deyirdisə onu eləyirdi. Yuxarıdan nə cür deyirdilərsə. Həmən dövrdə, amma o bir məşhur sözüm var mənim, xiyara şükür. Doğrudan da o Komünist Partiyasına gələn min şükür. Yenə heç olmaya, bugünkü gündəki bu hakimiyyətə baxanda onun atasına rəhmət o Komünist Partiyasının o vaxt quran. Heç olmaya insanların qarnını tox edirdi, bir düzən var idi, bir necə deyim, yaşayış var idi. Bir günlərim İlham Əliyev Mir Şahinin verilişinə çıxır. İlham Əliyev nə bilim güya xalqın arasına çıxır. Həmən o Komünist Partiyasının 88-ci ildə rayon işçilərinin gəlib ki xalqın arasına ki çıxıb o nümayişi ki ələ almaq istəyirdi. Eyni oyun oynanır amma başqa bir taktik ilə. İndi güya bunlar artıq nəsə eləmək istəyirlər. Güya bunlara indiyənə qədər xalqı idi. Bu müsavatçılar idi, nə bilim müxalifətçilər idi, cəbhəçilər idi. Güya bunlara bütün xalqın qanını içən, varın dövlətini sömürən, nə bilim insanlara işgəncə verən güya indiyənə qədər bunlar olub. İndi bu hökumət dairələri güya keçiblər öz taktikaları ilə. Güya bunlar nəsə eləmək istəyirlər və bunların əllərinə, ayaqlarına dolaşır. Sən əli və ayaq o kimdə dolaşa bilər? İlham Əliyev. Sən əvvəla xalqda o qədər qorxu yaradıblar ki, yəni bir dövlət məmuru görəndə qaç, gizlən, bu qorxunu qərəzli şəkildə yaradıb. Yəni insanların psixologiyasından bu qorxu taktikasıdır. Yəni söz demə, söz azadlığı. Çünki söz azadlığı olanda Şənəl Şənin o bir filmi var, Kübar Feyzo filmidir. Oradakı axırda Şabana deyir ki, deyir, bütün bu şeytanlıqlar deyir, sənin başından çıxır, deyir. Sən şəhərə gedib baxıb gəldin, deyir, gələndən sonra bütün kəndi üstümə qaldırdım. İndi həmən obraz, yəni bu günlərim Azərbaycan üçün yavaş-yavaş ayağa qalxmağa başlayır. Haqqın tələb eləməyə başlayır. Və inandırım sizə ki, xalq bunu hakimiyyət çox gözəl dərk edir ki, xalqı nə bunu xalq cəbhəsi elətdirir, nə müxalifətçilər, yəni müsavətçilər və yaxud nə dindarlar, nə kimsə eləmir. Xalq özü aclığın çox yaxşı başa düşür, öz vəziyyətini çox yaxşı başa düşür, problemlərini həll eləyə bilmir. Sadəcə getdiyi xalq uçurumu dərk eləyə bilmir, o da normaldır, çünki ASTV-lər, nə biləm, dövlət yönlü televiziyalar o qədər şeylər paylaşır ki, inandırım, incənə bir dənə mesaj da gəldi, buradakı qardaşlar bilir, amma efir vasitəsilə demirəm, hətta dövlətə işləyən adamlar artıq gizli-gizli bizə materiallar ötürürlər. Dövlətin içindəki şeylərdə, sən özün də bu dəqiqə gözünü şahidi oldun. Yəni, dövlətə işləyən heç yana üzdə yoxdur, heç onları məlum da etmirik. Amma sözümüzü nəyə gətirəm? Dövlətə işləyən insanlar belənsinə bu dövlətin yəni dövlətində hökumət daha doğrusu, yəni dövlətimizi nəzərdə tutmuram, hökuməti. Bu hökumətin nə qədər çürük olduğunu dərk edirlər. Onlar da bilirlər. Onlar da bilirlər ki, xalqın vəziyyəti nədir? Bu xalqın əqidəsi sınması nə deməkdir? Xalqın bədbaxtlığı nə deməkdir? İşgəncələr verilməsi və yaxud bu vayenlilər də nə qədər adamı vətən xaini çıxartdılar. Ondan sonra ölümlərindən sonra neçəsinə bəraət verildi ki, akazıca sən demə heç bunların heç bir günahı olmayıb. Həci qardaşımın sözü olmasın, kül sizin başınıza. Necə yəni, sənin əvvəla hərbində belə bir hadisənin baş verməyi birinci növbədə sən cavab deyirsən, sən günahkarsan və birinci, necə deyim, cavab veriləcək şəxs sən olmalısan. Sən nə cür bu hökuməti idarə edirsən ki, sənin hərbində, özə elə bir hərbində ki, müharibə şəraitində yaşayan bir ölkədə sənin hərbində nələr baş verir? İkincisi, onlar da belənçinə gəldi, elə biabırçı şeylər çıxdı ortaya. Əvvəla Azərbaycan gənclərinin ermənilərə aparıb başı aşağı elətdirilməsi bu biabırçılığın ən pik nöqtəsidir. Yəni, burada nə qədər generallar ölüm hökmü oxunulmalı idi,
Yəni müharibə qanununa görə biz müharibə şəraitində yaşayan bir dövlətdir. Nə oldu? Mən üzr istəyirəm Rüstəm bəy. Biz bu haqda bizdə bir Qabil bəy var, çıxış elədi, amma başqa YouTube kanallarında dedilər ki, xeyr, bunları dilə gətirmək olmaz. Bunları dilə gətirmək ordunun ruh yüksəliyini aşağı salır. Yəni bizim bu qanunsuzluqları efirlərdə deməyimiz, yəni hərbidə baş verən qanunsuzluqlar, qanunsuz yerə o həbs olunanlar, öldürənlər, güllələnənlər, yəni bunlar haqqında heç bir məlumat vermək olmaz. Bunları biz yəni məlumat verdiyimiz halda ordudakı ruh yüksəkliyi aşağı düşür. Yəni biz yəni orduya xələl gətiririk. Başqa YouTube kanalda bu vaxtda dedilər. Qardaş, sənə qurban olum. Bu məlumatı ilk yayan hökumət yönlü kanallar olub, AzTV-lər olub. Xeyr, hal-hazırda da orduda yəni hər şey öz qaydasında deyir. Yəni hər hal-hazırda da Qabil bəy də öz çıxışında qeyd elədi. Yəni Bibeybətdə, Qarayevətdə tank BTR-lər üstündə yəni general, nə bilim, mayor, polkovnik övladları yəni avtoşluq eləyir orduda. Yəni bu vəziyyət də var orduda. O deyirsiniz ki, kimlərsə dedi ki, bu olmaz. Mən şəxsən onu beləncəyinə başa düşürüm ki, əslində təxribatı aparan həmən şəxslər özləridir. Ola bilsin ki, mən yenə günah almayayım. Bəlkə ola bilsin ki, troll kampaniyası dövlətin. Çünki nəyə görə? Əvvəla, yəni bunu sivil xalq və yaxud da ki, doğrudan da bunu artıq sivil xalqdan biraz daha üst təbəqənin insanları deyə bilər. Yəni sivil xalq dediyim fəhlənin düşüncə tərzi ilə haradasa bir alimin və yaxud bir professorun düşüncə tərzi ayrı cür olur. Və o yanaşma sadəcə o göstərmiş olduğum kimi professor, alim, psixoloq, bu səviyyəli insanlar, bəli, o sözləri deyə bilər. Amma bu səviyyədə olan insanlar nəyə görə Azərbaycan televiziya kanalları və Azərbaycan dövlət yönlü bütün presa baş verən bu hadisələri canlandırdılar. Bu gizli şəkildə olmadı. Bu nəinki xalqa, bütün dünyaya çatdırıldı həmən efirlər vasitəsilə. Amma o şəxslərə buradan bir dənə mesaj verirəm. 90, səhv eləmirəmsə 3-cü il idi, 4-cü il idi, valla yadımdan çıxıb. Göyçay avtonəqliyyatında mənim atam da şoför olub, qardaşım da şoför olub, əmim də. Həmən dövrdə qardaşım, deməli, bizim zil bartavoyumuz var idi. Göyçay avtonəqliyyatda vayenli bir qaraj idi. Yəni, normal bir avtonəqliyyat idi. Yəni, taksilər, avtobuslar, böyük maşınlar. Amma qanuna görə müharibə zamanında vayenli statusu var idi. Qardaşım oradan getdi Qarabağa, deməli şofer kimi getdi, əskərləri o zil maşını ilə əskər aparırdı. O qardaşımın danışdığı bir hadisə var, indiyənə qədər yadımdadır, özü də belə möhkəm əsəbləşmişdi. Dedi, Xaçmaz Quba balaları idi, dedi, cavan uşaqlar idi, 18 yaşında dedi, körpə-körpə uşaqlar dedi, silahı verib dedi, əllərinə gətirdilər dedi, biz də dedi şoferik, gətirdik dedi, hamısı bizim dedi maşının kuzalarında eşalonla getmişik. Deyir, düşürdülər, belə təpəlik kimi, dağlıq kimi yer var, onun arxa tərəfində maşınlara, yəni şey görməsin də, bu erməni tərəfi maşınlara zərər verməsin, bizi saxladılar, uşaqları deyir, töhdülər, uşaqlar da deyir, cavan uşaqlardır, hamısı da deyir, bir ruh var bunlarda ki, ay, qıracaq, öldürəcək, erməni belə eləyəcək, cavan uşaqlardır da. Deyir, Allah and olsun, deyir, bunları deyir, biz də deyir, görə bilirik da, saldılar deyir, bu taxıl poliyası var, taxıllıqda. Bildiyimiz taxıl sahəsi. Çeliz oradan deyir, saldılar erməninin üstünə göndərdilər. Taxıllığın ortasında deyir, ermənilər deyir, tapatapları ateşə tutdu, taxıllıq alovlandı. Yəni, od tutdu. Yandı deyir, da ölən öldü, qışqıran, ay ananə, qaçana deyir, gəldilər deyir, hələ sağ qalanları, dirədilər avtomatı deyir bizə ki, tez ol deyir, əmi, bizi buradan deyir, çıxar, tez ol gülləliyicisə, tez ol bizi çıxar. Deyir, o qədər savadsız şəkildə deyir, müharibə şey aparıldı ki, o taxıllığın deyir, mən deyir, vayenli olmaya deyir da, yəni sən nə qədər axmaq olasan ki, bir şey ki, bir güllü ilə ot tuta bilər. Sən bu qədər cavan Azərbaycan gəncini təcrübəsiz şəkildə gətir, sal, milli ruhu, qıran, əslində bunları dilə gətirmək lazımdır ki, bu şeylərin qarşısı alınsın. Əksinə bunu dilə gətirməyəndə, bunlar görürsünüz ki, orada məqsəd nə olub? Elə əsl məqsəd həm Qarabağı Ermənistana vermək niyyəti olub, həm milli ruhu, qorxaqlığı yaratmaq. Çünki artıq qorxaqlığı yaranır da,
taxılığın içində o qədər gənc uşağı şey, o durub yandırdılar. Bunun axı Vayenlidə başqa taktikalar var. Sən başqa yollar az zərər vermə şərti ilə qalib gəlmək üçün mübarizə aparmalısan, işlər görməlisən, plan cızmalısan general olaraq. Sən taxıllığı seçməli deyilsən. O taxıllığı ki, ermənin adı bir dənə necə deyim, bir gülləsinə biləncində o taxıllıq ot tutub yana bilər. İndi deyirsiniz ki, o bizim o məsələləri deyirlər ki, deyim, əslində mən belə fikirləşirəm ki, xeyr, deyilməsi lazımdır. Çünki nəyə görə? Həm ibrət götürməliyik, bu bir. Çünki deyilmədiyi üçün birdən-birə o boyda partlayış gəldi, ortaya çıxdı. Deyilmədiyi üçün. Elə deseydilər əvvəldən, bunun da deyilməyində zərər görən yenə həmən hökumətdir. Çünki bunun bütün məsuliyyəti əslində normal. İnandırım sizə ki, mən şey, Azərbaycan millətin hansı vəziyyətindən salındı, ürəyimi ağrıyır. Başa da düşə bilmirəm ki, inandırım, bax, gəlin götürək də Fransanı götürək, Türkiyənin özünü götürək, nə bilim də hansı ölkəni deyirsiniz götürəyin. Yəni, mən normal ölkələri sayıram. Bu boyda cinayətləri törətmiş hökumət başçısını millət daşqalaq edib salardılar aşağı. Bu faktdır da, özünüzdə bəy Nüşəli, heç bu nətər deyim, məlumatları oxumursunuz, bu dünyada baş verən tarixdə baş verən şeyləri görməmsiniz. Hansı ölkədə bu qədər açıqlıq verən hökumət, bu qədər açıqlıq verən hərbisində biabırçılıq, nə bilim, polisində hüquq mühafizə orqanlarında insanların evlərinin əlindən alırlar, insanların əmlakin əlindən alırlar, insanlara fırıllaq gəlirlər, ədalət deyilə bir şey yoxdur, pulu ver, işi gör. Yəni, ağa qara dedizdirirlər hakimlərə, qarıya ağ dedizdirirlər, hakimlər hamısı kukladır, öz fikrini deyən hakim yoxdur orada. Yəni, onlar da baxırlar ki, bir boşluq olanda, tapşırıqsız şey olanda da onda fürsət istifadə edib pullarını alırlar. Geridə qalan ancaq siparişlə əldə edirlər. Mən Orxan bəy də Buyurun. Hər bir sahədə doğrudur, Azərbaycan təhsildə, səhiyyədə, hər yerdə doğrudur, bərbaddır vəziyyət. Doğrudur. Şey, təhsil olsun, səhiyyə olsun, hər bir sahədə bu hökumət iflasa gedib. Bunun istəyir məndən İlham Əliyev komandasının xoşu gəlsin, istəyir xoşu gəlməsin. Hətta onun özün komandasında. Onun komandası kimdir? Siyavuşdur, Zahiddir. Onun komandası bunlar da hansı ki, ölkədən xaricdə yaşayanları 10-cu necə deyim, 10-cu dərəcəli insanlar adlandırır. Nə bilim, Rusiya bazarlarında işləyənləri ən sonuncu insan adlandırır. Mən onu dilə gətirmək istəmirəm. Yəni Rusiyada 3 milyona yaxın həmvətənimiz çalışır. Mən istəyirəm sözü Orxan bəyə də verim. Yəni vaxtımız uzundur. Nə qədərsə siz danışa bilərsiniz. Orxan bəy, buyurun siz də danışın. Görür ürəklər doludur. Hər kəs danışır. Ürəklər doludur, ürəklər çox doludur. Yəni özünüz də bilirsiniz. Yəni onu demək istəyirəm ki, Qarabağ vaxtı, yəni tankın qabağında sınmayan oğullar bu günləri pulun qarşısında sınıblar. Baxın, Azərbaycanda həbsxanalar dolu. Azərbaycanda şəhid analarını, atalarını, ailələrini sayan yox. Azərbaycanda qazilərimizi sayan yox. Azərbaycanda deməli bu bilirsiniz də bu artıq neçə ildir 2 nəfər əsir düşüb, Şahbaz bir də bəli. Yəni bu 2 əsir. O birisi əsirlər Azərbaycanda analarımız, bacılarımız orada. Mincir işgəncə olunub, artıq onların başlarına nə oyunlar açılıb. Yəni bizim yenə də qayıdıram milli qeyrətə. Milli qeyrətimizi bunlar öldürüblər. Gəlin razılaşaq Elmir bəy. Çünki Azərbaycanda elə bir dur Azərbaycan. Mən şəxsən Azərbaycanda olanda mənim indi baxırsa dostlarım ya tanışlarım onlar bilirlər. Mən İlham Əliyevi, nə bilim onun dədəsini Pramay Azərbaycanda söyləndə mənə dedilər ay Orxan sakit ol sən mənim canım bu dağ gəlib apararlar. Yəni ki mən heç vaxt qorxmamışam və qurban olum Allaha, mən müsəlmanam, əlhəmdülillah. Ancaq ki, mən bilim ki, bu insan mənim dövlətimə zərər verir, mənim xalqımın qanına işləyir. Mən durum o insanı necə tərifləyə bilərəm? Mən ölsəm ondan yaxşıdır. Ölsəm ondan yaxşıdır. Niyə yaşayıram ki, bu işıqlı dünyada? Mən o
deputatlara səslənirəm. O qoyun deputatlara, o Zahid Orucdur. Yaltaqlana, yaltaqlana gedib, nə bilim, bir ilə vəzifə veriblər ona. Şərəfsiz. Yaltaqlana, yaltaqlana İlham Əliyevə, o şey, Siyavuş. Nə bilim, o Agil idi də, o bura gəlirək, həftə 8-nə, elə bil ki, Almaniyanı eləyib, Bakı Sumqayıt. Agil Əliyev. Haa. Yəni ki, bu insanlar ki var, ha, Allaha and olsun, birincisi Azərbaycanlı deyirlər. İkinci də, yesli onlar Azərbaycanlıdırlarsa, onlar Azərbaycanın 15-ci sotundandırlar. Yəni, bir insan ki, sən əgər deputatsansa, sən deputat mandatı almışsansa, sənin şərəfin, layaqətin, qeyrətin varsa, sən olan şəhidlər 4 ay, şəhid anaları, ailələri 4 ay prezident aparatına gələndə hamı bir nəfər kimi durardı deputatlar ayağa, mandatı babələrsinə cırardı, çırpardı spiker şeyin üzünə, Oktay Əsədin üzünə. Deyərdi, sənin mandatın mənə lazım deyil. Hə, deyərdim ki, ay, yol nədən isə biz bunların haqqında səhv danışırıq. Hamınız pula işləyən, İlham Əliyevə işləyən, Mehriban Əliyevə işləyən yaltaqlarsınız da orada, bir yığın oturmuşsunuz orada, millətin qanlı sorulursunuz. Qarabağı satdınız, şəhidlərimiz sizə görə şəhid olmadılar. Qarabağ qazilərimiz əllərini, qollarını itirmədilər ki, sizin kimi binamuslar, şərəfsizlər gəlsinlər, yüksək vəzifələr tutsunlar. Bu milləti də hara istəsəniz, oraya sürəsiniz. Niyə Avropanın maaşını Azərbaycana gətirmirsiniz? Niyə Avropanın pensiyasını Azərbaycana gətirmirsiniz? Niyə Azərbaycanın, Avropanın müəlliminin maaşını, həkiminin maaşını Azərbaycana gətirmirsiniz? Niyə Avropanın təhsilini Azərbaycana gətirmirsiniz? Niyə Avropanın hüquq mühafizə orqanının sistemini Azərbaycana gətirmirsiniz? Avropanın demokratiyasını Azərbaycana gətirmirsiniz? Niyə? Nə üçün? Sual verəndə demokratik dövlət qurmaq istəyirik də biz. Biz də istəyirik ki, bizdə hər şey şəffaf şəkildə olsun. Hər bir insanın azad fikri var. Azad bizdə media olsun. Mirşahini gətirib kulon kimi çıxartmışsınız ona. Real TV-ni alıb vermişsiniz ona. Kimi istəyir söyür, kimin istəyir dostanına daş atır. Yəni buna hər şey olar. Bu İlham Əliyevin maraqlarını yəni yürüdür. Bir də məni başa salın görün. İlham Əliyev nə vaxtdan xalq oldu? İlham Əliyev nə vaxtdan Azərbaycanın atributu oldu? İlham Əliyev nə vaxtdan Azərbaycanın nə deyim sizə bayrağı oldu? Kimdir İlham Əliyev? Heç ki. Çox özür istəyirəm. Buyurun, davam edin. Ona görə qırıldı. Yəni İlham Əliyev 2003-cü ildə hamını bilir, yəni İsa Qəmbər prezident seçiləndə, azarlıq meydanında insanların qanı töküləndə İlham Əliyev hakimiyyəti elə zəbd edir. İlham Əliyev zülümkar bir, nə deyim, personajdır. Mən ona personaj deyim. İlham Əliyev Azərbaycanlılara nifrət eləyən bir insandır. İlham Əliyev qumarbaz, nəşəxor, ağdan gedən, gerən işik. İlham Əliyev bir onun çıxışlarına baxın. Görün, bu insanda milli qeyrət var. Quyuya su tökməklə quyu su dolmur quyuya. Quyunun gərək özündə su ola. Babıçqanı da vırıb yalandan çıxıb ora. Aktyorluq eləyir burada. Sən şəhid ailələrinin, pensionerlərin, qazilərimizin yaxşı yaşamalarını təmin elə. Azərbaycanda gənclərimizin çoxu kirayə işindir, kirayədə qalır. Sən onları dövlət olaraq, onlara maliyyə ayırmalısan, binalar tikməlisən, insanlarını yerləşdirməlisən, onlar Azərbaycan vətəndaşıdırlar. Yəni insanlarımıza
Sən əgər gün güzaran vermək istəyirsənsə, sən bunu bunları eləməlisən. Azərbaycanda tibbi sığorta yaradmalısan. Azərbaycanda təhsili, nə bilir, sonra tibbi hamısını yüksək səviyyədə eləməlisən. Sosial işsizlərə dövlət kompensasiyalar ödəməlidir. Dövlət onlara arxa dayanmalıdır. Xalq güvəndə yaşamalıdır. Bəli, hər bir insan, hər bir Azərbaycan vətəndaşı güvəndə yaşamalıdır, təhlükədə yox. Polis onu qorumalıdır. Polis daha vətəndaş polisdən qorxmamalıdır. Polis bir nömrələ vətəndaşın dayağı olmalıdır. Polis bunda maraqlı olmalıdır. İndiki vəziyyət nə gündədir? Azərbaycan korrupsiya içində boğulur, batır. Azərbaycanda gəncliyimiz məhv olur. Azərbaycanda gənclərimiz təhsilə vaxşı önəm göstərmək istəmir. Çünki Azərbaycanda hamı bilir ki, diplomu pulla alırlar. Pravanı pulla alırlar. Təhsili pulla alırlar. Bəli, ancaq kiminsə vəzifədə daydayı varsa, pulu varsa, yəni işçi kimi pulla gedirlər vəzifəyə. Yəni biz bunların hamısını Elmir bəy özümüzdə axtarmalıyıq günahları. Biz gənc nəsili düzdür. Biz İlham Əliyevi, Heydər Əliyevi seçməmişik ora. Bizim köhnə nəsil seçib. Köhnə nəsil başımıza diktatoru dikib, deyib gələ. İndi siz də yiyin. Amma biz bununla razılaşa bilmərik. Biz gənc nəsiliyik. Biz istəmirik diktatura rejim. Biz istəyirik ki, Azərbaycanı demokratik bir dövlətə çevirik. Bizim məgər günahımız var? Biz kiməsə şər atırıq, böhtan atırıq? Xeyr. Biz haqq sözünü deyirik. Yəni, Həzi qardaşım da bir ağları dedi, Rüstəm bəy də dedi. Yəni, bir dindar əgər Allahdan yox, polisin dubinkasından qorxursa, haqq sözünü demirsə, nə bilim, Allah ona da aynə eləsin. Yəni, hamımız bir olmalıyıq, hamımız mübariz olmalıyıq. Fərqi yoxdur, Avropada yaşayan Azərbaycanlıları, mən birinci növbədə Avropada yaşayan insanları tərpəniş istəyirəm, birləşməklərini istəyirəm. İstəyirəm ki, onlar mübariz olsunlar, bir miting olanda hamılıqla orada iştirak eləsinlər, qaçıb doğuşan kimi heç yerdə gizlənməsinlər. Ki bizi tutarlar. O qaçanları ifşa eləmək lazımdır. Qaçanları ifşa eləmək lazımdır. Doğrudan gizlənənləri falan ifşa eləmək lazımdır. Onun üçün də ən böyük iş partiyaların, təşkilatların üzərinə düşür. Bu partiyalar, təşkilatların bu üzərindədir. Yəni bu məsuliyyət onların üzərindədir ki, o qaçıb gizlənənləri ifşa eləmək lazımdır. Mən çox-çox üzr istəyirəm Orxan bəy. Mən Həci bəydən, yəni Ələmdar bəydən bir şey soruşmaq istəyirəm. Bu Nardaran hadisələri baş verəndən sonra Nardaran kəndinin yəni cəmaatı çalışırdılar dövlət dairələrində, yəni dövlət iş yerində. Onlara qarşı yəni qanunsuzluqlar baş verdimi? Onlar işdən uzaqlaşdırıldımı bu Nardaran hadisələrindən sonra? Siz onun yəni şahidi olmusunuz. Xahiş edirəm bu haqda da danışın. Çox gözəl, doğrudan məntiqli bir şey elə toxundunuz. Mən əmim Bunyatov Eldar Əliağoğlu Nardaranda işləyib kənd səbəti. 2002-ci ildə və kənd səbətindən çıxdıqdan sonra oğlu, yəni kənd səbətindən çıxdıqdan sonra başlayıb kənd yəni, təsərrüfatla məşğul olmağa, pomidor əkmək, xiyar əkmək, yəni bu təsərrüfatla məşğul olmağa. İkincisi də sonra onun oğlu getdi, Bunyatov Əliağa getdi, akademiyada oxudu, 9 il akademiyada oxudu, Səhəd qoşunlarının akademiyasında oxudu. Akademiyanı oxudu, qutardı. Getdim, onu göndərdilər Naxçıvana. Naxçıvanda hərbi hissədə hardasa 4 il, 5 il, 6 il, 14 ilə yaxın bu Azərbaycan ölkəsində. Hərbisində qulluq elədi. Bəli, xidmət elədi, hərbisində xidmət elədi. Bu Nardaran məsələlərində çağırdılar, bunu atdılar qırağı. İşdən kənarlaşdırdılar ki, siz döyüşə dövlətlə qarşı-qarşıya çıxıb sənin atın. Sən atomuşə terrorist kimi gedir burada, uyan buyan. Terroristin də təbii ki, oğlu dövlət məmuru ola bilməz. Boşum cinayətkar sözsüz, uyan buyan çağatdılar, qara gün uşağı atdılar bir qırağa.
bir gün bu faktı. Billahi bir sən sizə faktı çatdırım ki, bu günləri Nardaran propiskasında olan insanları Azərbaycanın istər mobiteli olsun, istər bir şirkət olsun, istər bir özəl bir şirkət olsun, ya dövlət işi olsun, and ola Allaha o dişə getirmirlər. Baxın, Nardaranda fəvqəladə vəziyyət dişdilər. 27 milyon dövlət büdcədən pul ayırdı Nardaranda. Bunlar 27 milyon pula nə elədilər? Nə elədilər? Əsas bu deyə. Bir gün geçsin Xəzər TV onu çəksin ki, bir gün Azərbaycan üçün, Nardaran üçün dövlət 27 milyon pul ayırdı. Bu 27 milyon pulu hara sərf elədi? 27 milyon pula 1 kilometrliyində uzunluğunda trass aldılar və Fəvqəladə Hallar Naziri tikildi. Qutardı. Bir də cındır bir dənə məktəb vardı, onu remont elədilər. 27 milyon pul qutardı. Gördüyü iş bu. Bu. Bunlarınla gedib hesab kitab çəkin ki, bugün dövlət pul ayırı büdcədən, bu pullar hara getdi, nə tükdü, hansı zavod açdınız bu kənd cəmaatı üçün? Hansı neynədir? Ha, prezident Nardaranı abadlaşdırdı. Hətta bir dənə sizə onu deyim ki, prezident Nardarana gələndə. Demək olar, nə qədər vayenli var idi, polislər var idi, inanın Allaha bütün postları yığdılar. Bütün postları yığdılar ki, prezident görməsin bunları. Mənim başım çıxmır. Prezident gedəndən sonra, yəni bələdir ki, qızım sənə deyirəm, gəlinim sənə deyirəm, qızım sən işit. Bunların məsələsi ufa sondadır. Prezident Nardarana gələndə tapşırıq verir ki, çəkiliş zat gələcək postları zatları rəddəlin. Yəni ki, ekrana düşər, xalq zaman görməsin bunu. Müsbət şey, qarşılanar. Bugün prezident gedən kimi, qərişqə kimi deşikdən çıxdılar, postanı qurdular, getirdilər, betonları qoydular onları, gəldi rədlə diyandılar. Kəndin qədər 4 dənə, 5 dənə çıxışı var, tezdən gəldi kəndi akuruşenliyə aldılar, giriş çıxış pasport nəzarəti, nə günün, bugünkü gün necə. Biri gəlib qurban kesib Nardaran pirində tutub 14 qramı, birində 15 sütka vəriblər, sonra da eşitdim, 3 il, mən 3 il yarım iş vəriblər, boynuna da bir dənə silah qoyublar. Bu nə deməkdir? Özü də Gürcistan vətəndaşı. Nə var gəlib ki, bir dənə deyib ki, burada kasıb, küsüb kimdir? İndi oradan da yönləndiriblər ki, burada bəs Nardaran hadisələrində bu ölənlər var, ablanın ailəsini bəri bilərsiniz. O hadisələrdə mən kətdə idim. And ola Allaha, o kətdə o şeyi eşitdim. Ki, tutulub Gürcistan vətəndaşı, 3 ildə iş verildi buna. Qurban əti payladığına görə. Ha, qurban əti getib ya bunu verdiyini var. Bu ne deməkdir qurban sənə? Bu, valla bu şey vəhşilikdir. Bunlar, valla dünyada bir abur olurlar, bunlar. Polisin vəhşiliyindən dünyada bunlar bir abur olurlar. Fikir vərginə. Eldar Mahmudov deyir ki, Eldar Mahmudov kimdən pul alıb, kim ki, Eldar Mahmudovun dövründə Eldar Mahmudov kimdən ki pul alıb, nə alıb, xahiş edir ki, bizlərə müraciət eləsinlər, onların haqqını bərpa edək, haqqlarını müdafiə edək və pullarını dirildək. Gəl, mən sənə deyim, mütəşəkkil sındırır biznesimənlə belini. Yəni, bandidizmlə alginə. Hə, ona gücün çatmır, səni saxlayan da, qoruyandır. Ona gücün çatmır, ona bir söz deyəsən. And ola Allaha deyirəm sənə, bandidizmlə hələ gün yoxdur ki, oradan ölüm çıxmasın. Bir günləri, bir gün bizə necə deyə məsələ, mən sənə bir dənə söz deyim də, bir gün bu qaladır, düzdür, bu qalanın içində girmək üçün gərək yandoranı birinci yandoradan hücum edəyəsən bunlara. Bir gün qalaya içləri girsən, bir gün qalanın yandorasını düzgün yığışdıra bilməsən, qalanın içində girə bilməyəcəsən. Nə üçün ki, qalanın içindəkini müdafiə edən bunlardır. Alınmaz qalalar içərdən alınır. Faktı budur. Fakt budur. Bir günkü gündə. Bu da cinayətlər törüdürlər, buna da insan ölür. Lənkəranda eşitdiyi biz kimi bir dənə hadisə oldu qardaşı, xanım Fatimə Zəhra məscidindən apar, döyüm, üzr istəyirəm. Bir hala salıblar onu ki, and ola Allah adam baxanda ürəyə ağrıyır. Nəş döymüsən bunu? Hansı əsasən sındırmısan bunu sərtifətdə ucuna qoymusan? Kim sənə icazə verir ki, Azərbaycan vətəndaşına qarşı it kimi davrana susur? Kim icazə verir? Hansı hüquqlar sizə icazə verir ki, Azərbaycan xalqını zülüm eləyəsiniz?
qardaşı çıxırdı imdad edir ki, ikinci mərtəbədən mənim qardaşım yerə atırırsın. Bir günlər günün mövzuları deyə əsas hər şeydən danışmaq lazımdır. Bunların da nə əyibləri var, bu da bugünkü gündə hər şey qərar ortalığa çıxsın, ortalığa çağırdı olsun. Bunlara mən demişəm, and ola Allaha. Bunlar nə, ünlədə bir xəbər eşitdim, Zülfüqar Mükazadəyədə işgəncələr vərdilər. Yəni, Facebookda yayınlanmışdı, məlumat oxudum. Bilmirəm, düzdür, yalandır, xəbərim yoxdur. Yəni, bir günlər onlar bilsinlər ki, bir günləri BMT-nin qabağına çıxılıb, aksiya keçirdiləcək, mintiq keçirdiləcək. Bir günləri biz sübətimizi bağlayıb, ora çıxırıq ki, bir gün Azərbaycanda demokratiya olmadığına görə biz üzümüzü bağlayırıq. Ay BMT, ay Avropa Şurası, Azərbaycanda insan hüquqları yoxdur. İnsan hüquqlarını bərpa eləmək üçün bizə kömək eləyin, yardım eləyin. Ya, kime deməliyik dərdimizi? Qurban olum, Allah, Allah var, Allah eşidir, əməl eləyən yox. Yerdə də bunlar gərək bunlara deyəsən, gərək bunların əlinə iş görəsən sən. Düzdür. Bütün dünyanı vuran bunlardır bir-birinə. Ancaq bunların da özlərinə lazım olan səviyyədə gərək bunların özlərindən də istifadə edəsən. Nə oldu? Adımız var, and ola Allaha, Şiyyəyi. Bir dənə əyimiz bizim budur. Şiyyəyi. Biz Şiyyə olmasaydı, başqa bir təqilət olsaydı, and ola Allaha bu zülümlər bizə verilməzdi. Bunların birbaşı şiyyəçiliyinə düşmənçiliklər var. Bir reallıqdır bu. Baxın şiyyə ölkələrinə. Bugün adman saymışsın üçün. Yəməndir, İraqdır, Suriyədir, Bəhreyndir. Harada şiyyə ölkələri var, hamısının başı bəladadır. Nəyə görə? Ona görə ki, Hüseyncidir, Allahçıdır, Peyğəmbərçidir, Əhl-i Beytçidir, Allahın yolundadır və həqiqəti də heç vaxt danmayacaq. Yox, tutduğu yoldur ki, da faktdır, bu göz qabağındadır, bunun tutduğu yol nədir? Bir gün bu deyə, bir gün Taleyin bir dənə bəlası odur ki, Taley qərqin bedbax Şiyyədir. Zülfüqarın bir dənə bəlası odur ki, Şiyyədir. Bizim başımıza gələnlər, hadisələr, bedbaxçılığımız var ki, Şiyyəy, Allaha inanırıq, bizi də bir günləri terörist kimi qələmə verirlər. Bir gün Zülfüqar bilirsiniz kimdir mənim qardaşım? Bir gün Zülfüqarı and ola Allaha deyirəm sizə. Tələbə vardı bir günləri, bir günləri. Məsələn üçün, elmi, bir gün qumda belə bir yer vardı, hövzədir. Oradan filosof alimi çıxır, mən nə bilim, professor çıxır, həkim çıxır. Güclü-güclü alimlər çıxır da, o həmən hövzədən güclü-güclü doğrudan alimlər çıxır, yəni yetişdirir. Bir günləri bu qardaşlar gedib oranı oxuyub, tarif, gəlib öz vətəninə ki, bir öz vətəninə, müsəlman xalqına xidmət eləsin. Bir günləri bunlar da xidmət eləyib, bir günləri, baba bir günlər Qamət Süleybanov deyirik, biz dövlətdə olan, dövlətdə gedən proseslərə biz qarışmırıq ya. And ola Allaha, bir gün Zülfüqar Mükazadə idi ki, bir günləri həmən Qamət Süleybanov kimiləri dizli yerə qoyub, burnunu asfalta sürürdü ki, haqqı tanıtdırırdı onu ki, əlin haqdır, əhl-i beyt haqdır, haqqı qabul elətdirirdi ona, bəli, bugünkü gündə onlar onu qabul eləmirdi. Buna görə bir günləri çıxır, həmən hakimiyyətin törətdiyi cinayəti təsdiqləyir. Bir günləri deyir ki, biz hakimiyyətlə ömrü boyu dövlətə qarşı çıxmamışıq, yəni biz dövlətləni. Bəli, sizin başımızın üstündə siyonist deyənim, Səhdi Ərəbistanı deyənim ki, hansısa ki, bir, bu yaxında 6 yaşında uşağa rəhm eləməyən, başını kəsən hədislərə var ki, hədislərdə qeyd olunub ki, biri bu hədisdədir, bələ olub, biri öbürü hədisdədir, yox, bu bələ deyil, bir başqa cürdür, 3 yaşında deyilir, 6 yaşında deyilir. Bu hədis mənə bir 10 gün bundan qaba atılmışdı. Rüstəm qardaşımızla da söhbət edirəm ki, Rüstəm qabı, bu 10 gün bundan qaba bu hədis mənə qardaşlar göndərib ki, 6 yaşında uşağın başını Medinədə kəsəcəklər. Qardaş, bir gün valla Şiyyəmin əleyhinədir. Bir gün Şiyyədə baş kəsmək yoxdur. Şiyyə ömrü boyu terora qarşı çıxıb. Göstərsinlər bir dənə Şiyyəni ki, Şiyyə aldı 6 yaşında uşağın başını kəsir. Göstərsinlər zatı üstündən əli,
O çəkilişin qabağında bu sözü deyirəm, əməl eləməsəm, ata batama nəhlət, nəsilmə nəhlət, önəllərimi qəbri belə day demirəm. Bıçağı buradan qoyub boğazımı kəsməsəm, bir dənə şiyyənin mənə teröristliyini bir dənə təsdiq arasındakı şiyyə bir günləri baş kesir, qan tökür. Bir günlər şiyyə çıxırsa, haqqı müdafiə edib çıxır. Bir gün şiyyə baş kesən də, bir gün Azərbaycan, kül Azərbaycan hakimiyyətinin başındakı öz vətəndaşlarını bir günləri terörist adlandırıb, Vəhabi kimi bir günləri şiyyə olan, sən hansı məntiqlə gedirsən, hansı düşüncə ilə gedirsən ki, bir kəndin ki, İmam Rıza əleyhissalamın bacısı yatır, o kəndi deyirsən ki, gələn zəvvallara deyirsiniz ki, bir günləri bunlar işitdilər, işit. İşidin yerində xanım, Rəhimə xanım neynir? İmam Rıza əleyhissalamın bacısının ziyarətgahı neynir? Gör, nədir bunlar düşüncəsizdirlər, məntiqlə bir şeyə yanaşmırlar ki, bir günləri kəndi o boyda 7000-8000 əhaliyə terror adı qoyur. Sən hansı terror, hansı əsasla bu terror adı qoysan buna? Bəli, səni o terror deyən, dedizdən bilsən kimdir? Sənin siyonizm qüvvələri, deyir çıx, çıx bunu bəyan elə, deyir teröristdir. Bir gün səni dəstək edən kimlər oldu? Rusiya, Türkiyə, iki dənə dövlət. Göstər mənə üçüncü dövləti, sənə bir dənə İlham Əliyev zəng elədi, şeylə bağlı, dedi ki, sağ ol günə ki, İlham Əliyev terrorla mübarizə elədi. İki dənə dövlət sənə ultimasiya verdi. Ondan qalan bütün dünya sənə ultimatum verdi. Bir gün faktdir, reallıqdır. Bir gün Nardaranlı neynəmiş və Nardaranlı haqqını istəyirdi səndən də. Yalan deyirdi. Bizdə Azərbaycanda kim haqqını istəyirsə, ya teröristdir, ya da ki vətən xainidir. Kim haqqını istəyirsə. Ha, ya Erməniyə bağlayacaq. Ya, doğrudur. Ya Amerikaya bağlayacaq. Özləri qurban sənə, özləri kimi xidmət edir? Özləri də onlara xidmət edir. Ulan adıca. Doğrudur. Yox, parlamentda elə terörsünlə böyüdə bu xalqı da şey məhv elədi. Eləsə terörsün orada oturur. Elmi mən bir şey bir də fikirləşim. Bir xalqa terror damqası qoyur. Bir dənə bu şey bir də məntiqlə bizim Azərbaycan xalqı eşitsin bunu. Bu günləri bir ölkəyə kəntə damqa qoyursan, terror qoyursan, terror adlandırırsan və 27 milyon büdcədən pul ayırırsan o kəntin bərpalığı üçün. Xeyriyyətçilik üçün, kəndin qabağa getmək üçün. O nə, bu nə? Doğrudur, mən sizə tamamilə razıyam, Ələmdar bəy. Mən istəyirəm, Orxan bəy də bir kəlmə söz desin. Yəni, doğrudan da efirimiz uzun çəkəcək, mən belə baxıram, üzr istəyirəm tamaşaçılardan. Yəni, zəngləri qoşa bilmirik, bəzi trollar zəng vurur, hətta mesaj yazdırlar, onlara cavabı vermək istəmirəm, efirin gedişatını, necə deyim, körlamaq istəmirəm. Buyurun, Orxan bəy. Hələ bir yaxda canlı gedir, yəni hər kəsə özünü söyləyir. Bəli, paylaşın ən əsası, 600 nəfər baxır, like edin, paylaşın ki, daha çox insan izləsin. Siz də belə dəstək ola bilərsiniz. Buyurun, Orxan bəy, özür istəyirəm. İşimiz bu dağa, Elmir bəy, sizi ilə o düşür, yəni, Almanyada, Avropada yaşayan, siyasi mühacir adıyla bura gələn, gizlənən insanları ifşa edib çıxartmaq üzrə. Yəni ki, onlar gəlib gizləniblər, açıq danışar da. Onlar gəlib heç nədən gizləniblər burada. Real insanlar, ay kişi, oturum ala bilmir. Real insan hansı ki, canını qoyur ortaya, nə bilib, bu xalq üçün çalışır, bu diktatörü tanıdır, real insan oturum ala bilmir. Nəyə görə? Çünki babələrçində insanlara görə gəlib bura, deməli, siyasi adına girib, amma real insan qalıb çöldə bayırda. Bu bir, məsələnin bir tərəfi. İkinci tərəfi, deməli, mən bütün müxalif partiyalardan, yəni Azərbaycandan, Avropadan, fərqi yoxdur. Yəni, aynı seçkiliyi sayılmır. Onların başqanlarından xahiş edirəm, yəni, həmrəy olsunlar, partiyanın, yəni, bu real partiyasıdır, bu AXCP-dir, bu müsavatdır, yəni, belə şey olmaz. Yəni, hərəsi otursun liderlər, birləşsünlər, öz biliklərini qoysunlar qabağa, öz aralarında insanları cəlb eləsinlər. Daha da, nə
yetersizliyim. Onları marifləndirsinlər. O insanlar da təbliğat aparsınlar cəmiyyət arasında. Cəmiyyət arasında daha da təbliğat güclü getməlidir. İnsanlar mitinglərə gəlməlidir. Hər gələn insanla 3-4 nəfər, 5 nəfər gətirsə gör bu hara vurur. Və onda mən sizə deyim ki, İlham Əliyevin onurğa sütununu biz qırmış olarıq. Yəni bu hakimiyyət onu keçdiz gedəcək. Yəni ayın 19 Deməli Elmir bəy, yəni biz Babırda oturan qardaşlardır deməli. Yəni Orduxandı, indi bəzi siyasi fəallardır, siyasi mühacirlərdir. Bizim belə bir fikrimiz var ki, yəni bu əgər tələbimiz yerinə yetirilməyəcəksə, o plakat Avropa ilə bir olacaq da. Aprelin biri gedib Yeni planlarla daha güclü təşkilatlanır. Yəni mitinglər, ardı kəsilməyən mitinglər olmalıdır Elmir bəy. Ardı kəsilməyən. Məsəl üçün bir miting Hollandiyada olsun, bir miting Fransada deməli Avropa Birliyinin qarşısında olsun. Bir deməli Belçikada olsun, Almaniyada olsun. Yəni getmək lazımdır. Bütün mitinglərdə iştirak eləmək lazımdır Elmir bəy. Ancaq kütləvi şəkildə. Yəni 10 nəfərlə, 15 nəfərlə yox. Bir də ki, üzr istəyirəm, bu ideya da var ki, bütün o baş verən haqsızlıq reportajlar zaten var. Bunu ingilis dilində tərcümə edib, bunu da Avropaya, bütün dünyaya, Amerikaya, yəni onların dilində. İndi biz özümüz baxırıq, doğrudan insanların yalvarışının, bədbaxtçılığının, ağlayıb gözün, onun hamısını ingilis dilində tərcümə edib, ingilis dilində elə bil ki, kütləvi informasiya vasitəsində dünyaya çatdırmaq. Bu, Əliyev üçün, yəni Əliyev rejiminin ən böyük udarıdır. Çünki bugünlərimiz, bəlkə o ağlayanlar sadəcə biz Azərbaycanlılardan başqa heç kim baxmır, çünki dili başa düşmür, nə getdiyini bilmir. Amma o ingilis dilində, alman dilində tərcümə olunub paylansa, o gör nə qədər effekt verəcək. İkincisi, o İlham Əliyevin qarşısındakı iki qat əyləşənlər var, sonra İlham Əliyevin bir şəkli var, istəyirsə o şəkli mən axtarıram, o setqanın dalındakı cəmaatı, xalqı yığıb edir, o izdiva testladır, yəni bir milləti, necə yəni sən dövlətin lideri, sən bu xalqı nə şəkildə? O həmin şəkillərlə diktator, yəni sırf belə içində şəkil yox, çünki Angela Merkel'in də şəklini qoyarsın, üstünə yazarsan diktator, amma baxan bir içində deyər ki, şəxsi fikridir. Amma o qabağındakı əylən, faktiki olan şəkillər var. Bunun üstündə diktator yazanda. Üstlərin qabağında məsələn əylən diktatları. İki qat əylənlər var. Bütün, yəni o canlı baş verən şeyləri ifşa edəcəyik. Yəni biri apreldən sonra artıq, yəni mən beləcəyinə özüm şəxsən təklif verdim. Çünki şəkil olaraq şəkilə beləncəyinə baxırlar da, yəni insan şəxsi fikridir. Yenə deyirəm, Angela Merkel'in də, nə biləm, Fransa prezidentin də kimsə şəkilini yapışlar, üstünə diktator yazar. Bəsi deyər ki, yağın bir narazıçılığı var. Yəni ciddi, amma o görüntülü ki, şəkil var, qabağında iki qat əyilirlər. Deməli, xalqı əyilir, o setqanın dalında millət yedir. Deməli, xalqı bu vəziyyətə salır. O danışıqları, məsələn, efir vasitəsi ilə hər tərəfə paylaşmaq. Bunlar hamısı artıq yeni taktiki ilə udarırlardı və çox güclü udarır olacaq. Əliyev rejimi bu günlərin papağını qoyub başa, qabağına başa düşsün ki, bu xalqın içindən hər gün, bu mübarizə aparan gənclərin içindən hər gün yeni bir ideya ortaya çıxacaq və bu hər bir ideya onun məğlubiyyəti olacaq. Onun üçün də bu siyasi dustaqlara işgəncə verməyə əvəzinə, bugünlərim yenə müəyyən mesajlar gəldi mənə, Azərbaycan televizyon kanallarında yenə çal oynasın, burçartlasın,
bütün nəsəl deyim Azərbaycan xalqını yenə laylay Azərbaycan laylay taktikaları getməyə başlayıb. O şəkli bir dəfə vermənə Əliyev rejimi özünü bu vəziyyətə gətirib çıxartmaz hərçəndir ki, bilir bu dəfə o şəkli tut. Bu tərəfdədir. Bilirsiniz də bu şəkil əslində Rumıniyanın o diktatoru var idi. Arvadı gedirdi Fransada həftədə bir dəfə minə 500 manatdan bu indi heç. Bunlar necə deyim karikatura olan şəkillərdir. Bunu da gənclər düzüb qoşublar. İndi bu mövzuda da olacaq amma yəni mənə ən çox təsir edən Əliyev rejimi, bax bu hadisəni yadına salsın, bunu bütün dünya bilir də, o Rumıniyadakı diktatoru başlarına güllərini vurdular. Ümid edirəm ki, onlar özlərini bu vəziyyəti salmayacaq və o türmədə bir günlərim işkəncə verdiyi siyasi məhbuslar, dindar qardaşlar, həmçinin mən orada bir çox, yəni bu şəxsi mən necə deyim, insan hüquqlarını qoruyan bir şəxs kimi, müdafiə edən bir şəxs kimi, Azərbaycandakı tutulan o insanlar var, hətta cinayət üstündə inandırırsa ki, hər birinin cavabdeyi yenə həmən bu hökumətin qurduğu sistemdir. O sistem Azərbaycanda, özünüz yaxşı bilirsiniz ki, Azərbaycanda yaşayan xalqımda orada düzgün şəkildə yaşamaq mümkündür. Yəni, sistem elə bir şəkildə qurulub ki, hansısa sahədə məcbursan səhv yola getməyə, rüşvət almağa, hətta mən buradan çünki nəyə görə biz burada xalqı birləşdirmək məqsədimiz var və ideyalarımızı da düzgün şəkilində qoymayan da artıq o sistem özünə bulaşdırıb. Misal olaraq deyirəm, polis 5 mad, 3 mad, o mən şey polisləri deyirəm, o aşağı təbəqəli. Bunların da içində insafları var, amma artıq bulaşıb normal olaraq o rüşvəti 1 madı, 5 madı normal olaraq görürlər. Amma bu polisi sən Almaniyadakı polis kimi ayda 3000 euro, 6000 manat maaş ver. Görüm o 1 manat, 2 manat xalqdan dilənəcək yoxsa yox. Yəni bu şəraiti də hökumət yaradıb. Həkimdir, 1 manat cibinə pul basırlar, iynəsini vur. O bu nəyə görə mən bu şeyləri danışıram? Bu cəmiyyəti özümüzdən ayırmaq. Çünki bu cəmiyyətin bu xalqın çox hissəsi artıq bu bəlaya bulaşıb. Yaxşı, mən dünən bunu Əfqan bəyə də vermişdim. Siz bu qədər problemləri biz sadalayırıq. Yaxşı, xalq bunu görmür, Rüstəm bəy. Xalq nəyə görə bəs bu qədər problemlərin içində susur, boğulur, məhv olmağını gözləyir? Bax, nədir xalqın qarşısını kəsir? Bax, bəy, siz bir şeyə fikir verin. Mən keçən dəfəki danışığımızda da bu söhbətləri elədim. Xalqı qaldıra biləcək hər zaman kimlərdir? Zehinsəl olaraq güclü işləri bacaran, savadı olan insanlardır. Yəni, haradasa sıravı bir fəhlə, necə deyim, o qədər biliyə malikdir. O da ki, bir dənə, iki dənəsi içindən vicdan vulkanı fışqırır və görsən səsini çıxardır, onu da dübünkanın başına qoyub, aparıb salırlar içəri, bədbaxı, obrilərə də göz dağı olur. Amma xalqın bu düşünən təbəqəsin, sən fikir ver, səhiyyədir, müəllimlərdir, misal üçün də və yaxud hansısa dövlət işçiləridir. Bunlar xalqın düşünən təbəqəsidir, amma bunlar, biz onlara düşmək kimi baxmalı da ölük. Bu da xalqın bir nümayəndələrdir. Sadəcə onları o vəziyyətə salam, biz onları qazanmamız lazımdır. Çünki xalqa... Necə qazanmalıyıq? Bax, necə qazanmalıyıq onları? Bax, biz onları qazanmaq lazımdır. Onlara qazanmaq üçün. Bizim ətrafımızda elə qohumlarımız var, məsəl üçün, yəni bunu gizlətmir ki, var hansı ki, yenə köləsi olub Əliyev rejimin, yəni. Növbədə onların hər birinin dəstəyini alaraq və onların özünün inandırım ki, onlar özləri, mən məsəl üçün müəyyənlərlə söhbət eləmişəm, siz də söhbət, mənim kimi, yəni xalq arasında biz hamımız gəzirik də onsuz da. İndi bu televizor verilişlərində, beləncində, proqramlarda insanlar mədəni danışıb və çox vaxtı yazılan bir yazı üstündə gedirlər. Amma biz özümüz xalq arasında gəzəndə, görsək ki, həmən təbəqədə işləyən insanlarda, hətta müəllimlər də beləncində deyir, Allah başlarına da, Allah deyir, kəssin, deyir, bu çörəyə deyir ki, biz qazanıq. Nə bilim, gözün tikib o şagirdin gətirib verəcəyə 5 manat, 3 manat pula. Müəllim özü də, deyir ki, qüruru sınır onun. Elə bilir ki, müəllim o təsir eləmir. Yəni, o da bir insandır, onun da vicdanı var. Və bunları biz hansı? Azərbaycanda doğrudan da düzgün, demokratik bir ölkə qurub.
Və mən nəyə görə səslənirdim Əli bəyə, ondan sonra Arif bəyə, yəni bu liderlərə də şey İqbal Azadə olsun, İskəndər Həmidov olsun. Yəni bütün bu liderlər xalqa demək başqa, yəni xalq özü də görür də. Yəni liderlər çıxıb desin ki, xalq, yəni siz pis yaşayırsınız, sizin gününüz belədir, belədir. Amma xalq özü görür axı bu həyatı yaşayır xalq. Yəni xalq Əli Kərimli ümumiyyətlə yəni X bir lider, yəni heç adını çəkmədiyimiz bir lider. Neynəsin ki, bu xalq ayılsın? Yəni daha bundan artıq nə eləməli ki? İcazəli miting eləyir. 25-30 min insan gedir icazəli mitingə. Ya bu bir dəqiqə bir dənə mən söz tamamlayım, fikrimi tamamlayım. Demək istədiyim bunlar da bu liderlər nə eləməlidir? Deməlidir ki, biz bu dövləti doğrudan da dəyişib, əlbir olub dəyişib və öz hökumətimizi qurası olsaq, bunu yəni efir vasitəsilə söz veririk və bu mümkündür. Azərbaycan büdcəsinə görə bu mümkündür. Elə o oğruların milyardlıq o villalarını elə satsan ən azından 1-2 il o deyilən söz verilən işləri görmək olar. Geridə qalanda artıq dövlətimiz zəngin bir dövlətdir, siyasət oturuşacaq öz yerinə. Çatdırmaq lazımdır ki, sadəcə. Yəni, bunlar da liderlər çatdırmalıdır və qanunlu şəkildə qərar qəbul etməlidirlər ki, biz söz verdik ki, polisə aylıq, məsəl üçün, 5000 manat maaş, bu təbəqədəki insana 3000 manat maaş, bu təbəqədəki insana 6000 manat, medisinə sırasına 2000 manat, həkiminə 10000 manat və bunu oturub üstündə, yəni boş ağızla danışmaq yox ki, işləməlidirlər, bunu göstərməlidirlər, onları inandırmalıdırlar, onları qazanmalıdırlar birinci növbədə. Bu İlham Əliyevin hökumətin canına bəlbələ düşmə. İnandırım ki, burada xalqa çatdırıram. Mənə gələn mesajlarda, indi qardaşlar bilir mesajlar mənə kimdən gəlir. Dövlətin içində, məsəl üçün, o hansı ki dövləti təbliğ edən insanlardan gələn mesajlarda da plus, Əliyevin, İlham Əliyevin xalqın arasına, indi öz tuşu ilə, öz taktikası ilə çıxır da, bir Şahin, o şey onun adı, da, dilimə başqa cür yatıb, bir Şahinin kanalı ilə çıxır. Yəni, görürsünüz ki, özü də taktik, siz ömründə İlham Əliyevi bu addımları attığın görmüşsünüz. Demək, o bir misal var, deyir ki, itə deyirlər ki, niyə hürürsən, deyir, qorxuduram, deyir, mən quyruğun niyə əsir, deyir, özümdə qorxuram axı. İndi bu həşirə düşməkdə özü qorxur, bunlar özləri bilir. Sadəcə bu qorxunu xalqa çatdırmaq istəyir. Asteveyn az bir bu çatdasındır, çal oynasındır. Bu taktika, amma içərdən özləri də bilirlər ki, sütunlar laxlayır, xalqı gözü açılmağa başlayıb, xalq ayılmağa başlayıb, xalqı ayılmağa məcbur eləyən özünün həyat şəraitidir, yaşayış şəraitidir, mitildə yatan xəstəsidir. Necə deyim, pulsuzluq üzündən malcə eləyib, eləyə bilməyib, itirdiyi əzlik o qəbirə ki, üzr istəyirəm, burada Ümid Əlizadə adlı troll yazır, İlham yaxşıdır, 1992-ci il yaxşıydı, yoxsa bugün bir troll yazır, mən onu bilərək bloklamıram, yəni izləsin proqramı, amma ya, birazdan bloklayacaq, amma deyir ki, İlham yaxşıdır, amma təhqir eləmədiyi müddətcə onu bloklamayacağım, təhqir eləmədiyi müddətcə, amma tənqid yaza bilər, yəni hər kəs tənqid oluna bilər, amma təhqir etmədiyi müddətcə onu bloklamayacağım, buyurun. Bu troll qardaşımıza da, mən mədəni danışmağı sevirəm, qardaşlar hələli bir danışıq qabiliyyə, o troll qardaşımıza da buradan deyirəm ki, 200 manata məcburdur onu yazmağa. 200 manata məcburdur. Doğrudan biz o insana 200 manat qazandırırıqsa, vallah bizə necə deyim? O bizim üçün qazancdır ki, Azərbaycan necə deyim? İndi vicdanını satıb, namusunu satıb, qeyrətini satıb bu başqa məsələ, amma 200 manat qazanır, heç olmasa aparsın balalarına yemək versin. İndi ataları indi bir qeyrətli, vicdansız balalarına da kişi kimi çörək qazanıb vermək lazımdır. Dobalı ya. Kişi kimi qazanmağa bu yolu seçib. Bir də nə edək? Bu yolu seçib. Bu Azərbaycanda hansı yolla kişi kimi qazanmağa yol qoyub? Güya məmur oturdu. O da bizim Azərbaycanlımızdır. Ona kişi kimi bir yol qoyub ki, məsəl üçün həkimi, müəllimi, onlara bir kişi kimi yol qoydu ki, onlar əqidəsini satmağa məcbur oldu. Onları elə bir az bilsən taktikalar var. Bir var ki, görünən zərbələr var. O görsənir. Bir də var ki, görünməyən zərbələr var. Zehinsəl olaraq beyinlər yuğuldu. Beyinlər artıq o şəkildə işləməyə başladı. Bu Əliyev rejimində o həmən troll qardaşı deyirəm. O qardaş deyil, o elə bir namus bir qeyrət bizə qardaş olmasın. Qardaş deyil o, amma vətəndaşdır, Azərbaycan vətəndaşdır. Nəyiniyək? Amma ki, qardaş deyil doğrudan Rüstəm bəy. Elə qardaş lazım deyil. Yəni heç bizə lazım deyil. Hər kəsin özünün bir taktika metodu var. Əgər bir Azərbaycanlıdırsa,
və hər hansısa yolunda, düşüncəsində müəyyən yol seçibsə, ona hörmət bəsləyirəm, amma onun şəxsi fikri olmadığı mən 100% əminəm burdan. Çünki nəyə görə? O bir ki, çörəyin dərdindən o da çobalayır, ona görə qardaş deyirəm ona. Onun şəxsi fikri olmuş olsaydı, o şəxsi fikri ilə mən xahiş eləyərdim ki, çıxsın, geçsin mənə içində o cəmaat ki, o bir də görürsən ki, şeydə ki, çıxır AK, UC, canı boğazına yığır, 10-20 fəhlə, o deyir ki, yığın, yığın deyir, aparın deyir, bizi deyir, Qarabağda heç olmayıb, vuruşaq deyir, bu sifətlərdən canı uzuqlar. Misal olaraq deyirəm, ha, nüvarda elə qadrı. Bax, həmən bu qardaş, bu troll qardaşımız, geçsin orada, bax, o cəmaat ki, canına bezir, bax, ideyasını deyir ki, ha, İlham Əliyevə bizim canımız qurban. Laf deyicilər, istəyirsən badımcanın qurban özün bilərsən, gör onu orada neynirlər, paramparça, o heç orada deyə bilməz. Amma burada oturub yazmağa bilir ki, oturacaq, yazacaq, görən də yoxdur. Necə deyim, bunun şeyi də yoxdur. Plus bu tema qutaran kimi qaçacaq o şeyin yanına, o yal verən ki, o tək yal verən olma. Qaçacaq onun yanına ki, deyin, bunu eləmişəm. Əlində dinən kimi açacaq ki, sən mənim canım o 5 manatı vermə, aparım gedim, balalarıma söylə yaparım. İndi onun balaları da bizim Azərbaycan vətəndaşlarıdır. Əslində bu üzücü bir haldır. Bunu dərk edən insan, mən o trollara da üzülürəm. Bu kütləvi troll şəkilə, mən boşu-boşuna o gün keçən dəfə demədim ki, Azərbaycanda bir axtan 3 dənə, 5 dənə işverən var idi və bunu ən alçaq, yəni pozqundan da pis baxırlar. Pozquna gələ deyirlər ki, özü bilər də öz əqidəsi, öz yolu ilə gedir, onun necə deyim, halı, ruhu budur, xəstə adamdır. Ondan da pis baxırlar ki, bu şərəfsizdir, yəni 2 dənə, 3 dənə. Bir günlərim Azərbaycanın Əliyev rejimi, bir günlərin bütün bu hökumətin qurduğu taktika elə bir şəkildə qurulub ki, insanların çox hissəsi hansısa səviyyədə mənliyini qayb edir. Elvin, o deməkdir ki, yüksək səviyyədə. Bir üzr istəyirəm, bizi Elvin İsayev dostumuz da izləyir. Əgər canlı yayıma qoşulmaq istəyirsə, xahiş edirəm mənə WhatsApp-a yazsın, mən onu da canlı yayıma qoşum. Buyurun, buyurun Rüstəm Bey. Yəni, demək istədiyim, biz ən əsasən bu xalqı, fikirlərimizi, ideyalarımızı çatdırmalıyıq hər birimiz. Yəni, mübarizə aparan hər bir şəxs fikirlərimizi çatdırmaq istəyirik ki, bizim məqsədimiz, yəni şəxsən mənim özümün orada olan dəyişiklikdən xalqımın qurtarmağı, azad olması qazancından başqa heç bir qazancım yoxdur. Çünki mənim ömürlük yaşayış yerim bu Almaniya kimi qarantili bir dövlətdə ömürlük yaşayış hüququna malikəm. Yəni mən hansısa bu mültəcilər kimi gəlib hələ o sənətlə, sünnətlə mübarizə, əksinə gələnlərin çoxsuna yol göstərən, bu günlərində bir qardaşla fizolli balasıdır, cavan uşaqdır. Söz-sözü gətirir, hərçən ki, bu bax, seyircilərimizə də bir xoş təsir göstərər. Cavan bir həcinə deyilmiş orada, cavan bir uşaqdır, Allahın olsun, şu anda izinə baxıram, belə görürsən ki, yazığın biridir, deyir Füzulilərəm, deyir ama qardaş, hansı şeylə vermişsən, deyir, valla, deyir, belə-belə intervü verdim, nə biləm, bunu belənçinə dedim, uşağın sirlərini açmıyor, belə-belə dedim, özür belirli, deyirəm ki, nəsə bir problemin olsa yol göstərmək barəsində zəng elə, baxma da 20 ildir buradayım, bir də bu şeylərlə məşğul olmuşam, 120 məhkəmə prosesindən keçmiş insanam, siyasi fəaliyyətlərim olub, yəni bilirəm qanun qaydan, sənə bir yol göstərirəm və dedim, kampda nə qədər Azərbaycanlı var, qoy onlar da zəng eləsin, yəni özə deyirəm, heç bir maddi maraqsız yox, ha dedim, birdən elə fikirləşərsiniz ki, nəsə, heç bir maddi maraqsız, sadəcə yol göstərirəm, bacardığım bildiyim. Qadim mənə deyir ki, başıma dönüm, inşaatlar da zadda deyil, burada deyil, iş axtaram edir, iş zadda deyil, şey. Yazıqlar gəliblər, çörəkdən ötəri. Deyirəm ki, bir tərəfdən insan gülürsə də ağlamalı bir vəziyyətdir. Bu millətin günü güzaranı budur. Bu millətin vəziyyəti budur. Düşüblər bütün Avropanın ölkələrinə, cəmaat Avropada gəlir, dincəlir. Ramiz Mehdiyev gəlir Avropada, necə deyim, arvadına. Keçən dəfə Elxan deyir, 50 min evroluq deyir, şey, brilliant almışdı, onun birini deyir, itirmişdi. Deyir, dedim, az Ramizə nə var, bir gün itirmişsən, səhər birini də alacaq. Da həftədə deyir, onsa bir dənəsini alır, taxdı qulaqla. Gəlir Ramiz Mehdiyev, baba, burada KDV var mənim evimin yanında, 35 euroya corab alır, giyinir. 35 euro, o 70 manat da Azərbaycan pulu ilə. Yetim kası, o 70 manatı gedir sosialdan, deyir ki, nə olar, mənə şey verir, yardım verir, balama çörək ala bilmirəm, onu vermir. Ramiz Mehdi ayağına corabı gəlir, 70 manata burada corab alır ki.
Yəni bu müsibətləri xalqa çatdırmaq lazımdır. Deyirsiniz ki, nətəri? Və nəyə görə ay xalqım, ay millətim, ay müəllimlərim, ay mənim əzizlərim, ay həkimlərim, nəyə görə siz qürurla yüksək səviyyədə maaş alıb heç kimdən asılı olmayaraq o necə deyim karusel oyunlarında qışın soğuğunda qiyamətində də indi o şey düşən vaxtları heç bilmirəm hazır. Üzr istəyirəm. Bir dənə zəng var Rüstəm bəy. Bayaqdan zəng vurur. Ona söz verdim ki, qoşacağam sizi efirə. Bilmirəm kimdir. Alo. Bəli, buyurun. Üçüydü bəli. Axşamınız xeyir olsun. Bizə məsələyə qeydin toxunum. Bu dəqiqə Azərbaycanda heç bir qurum Bakıda da, əsas o mərkəzdə. O biri heç bir qurumdan qorxmur. Məsələn, heç bir qurumun üstündə nəzarətçi bir orqan yoxdur, başa düşürsünüz. Kimək, məsələn, mənim özüm başıma gələn min dəfə. Deyir, bir yerə müraciət edirsən, qanunsuzluq edir, deyir, gedərə şikayət edirsən elə. Bilirsən, bu nə deməkdir? Şey, üzrəsən, biz nə deməkdir bu qardaş? Hansı ölkədə bir qurum dövlətdən qorxmur, deyir ki, get hara şikayət edirsən elə. Ya bu birisi nə deməkdir? Azərbaycanda bu hakim, bu dövlətin yiyəsi yoxdur. Başa düşürsün, yoxdur. Heç kimdir. Hamı öz özlüyündə bir prezidentdir, qardaş. Pulunu verir, hansı mahnısan oynadırsan, hansı qurumda, hansı dövlət orqanında istəyirsən. O dərəcədə korrupsiya, rüşvət var ki, dövlətin yiyəsi yoxdur. Başa düşürsün, kimin pulu varsa dövlətin yiyəsi odur bu dəqiqə. Ona görə də bu, nəyə demək istəyirəm, bir də bununla bağlı. Bu polislər ki, var mitinglərdə, ixtişaşlarda, nədən orada sercantlar var? Mən sizə bunu %100 əminliklə deyirəm ki, orada polis işçiləri var ki, ürəklərindən deyil, ürəkləri xalqa tərəfdə, amma fikirləşir ki, mənə işdən çıxaracaqlar, əmrə tabisiz, itaətsizlik, turnuya basacaqlar. Belə şeylər fikirləşir. Bəli, bax, yəni Allah belə düzdür, onların da elədikləri yenə düzgün şeydir. Amma bir də var ki, polis cumhurun üstünə adamın. Heç nə yoxdur. 10 nəfər, 2 nəfər bir üstünə səni nə məcbur edir? O başına, belinə, o qadırğasını qırasan, əlin əyərini qırasan. Bildikdə sənə əmrə tabirsən, bastın maşını apardın bölməyə. Nə el işgəncələr verirsən? Bu, prosto mən istəyirəm, bax, bir də bu üzrə də müraciət edəyəsiz ki, polislərə. Ya onlar da bizim Azərbaycanın yoldaqlarıdır, da, ya. Qıraqdan gələnsə millət deyirlər ki, onların qohum-əqrabaları o mitingin içində olan adamlardır. İnsaf eləsinlər, başa düşsünlər ki, axır əvvəl onlar cəmaat tərəfə gedəcək, dövlət tərəfə gedəcək, dövlətdən ayrılıb kap tərəfə gedəcək, axır əvvəl bu olacaq, biz onunla bir-birimizin üzrə baxa bilək. Keçəndə qarşılayamayaq bir-birimizi gülə-gülə, məhəbbətlə. O, biz onunla pərdəni götürməsin aradan. Halbı bu burada zülm eləməsinlər. Əmir gələndə haradasa özləri bunları hər yerdə görmür ki, bunların rəisləri. Haradas humanistliklər eləyə bilər, köməkli eləyə bilərlər. Axır əvvəl olsa bu cəmatın tərəfinə keçərsiniz siz. Ya indidən əyaq yeri qoyun, keçin onu cəmatı qəbul eləyə bilər. Doğrudur. Çox sağ olun. Təşəkkür edirəm. Üzr istəyirəm. Biz sizi biraz gec qoşduq yayıma. Doğrudan yəni səslərin bölməsindən. Çox sağ olun üzrünüzə görə. Çox sağ olun. Təşəkkür edirik. Buyurun Orxan bəy. Polislər. Yəni bu qardaşın dediyində həqiqət var. Yəni dövlət yoxdur ki, hara gedirsən, yəni deyirlər ki, ya get kimə istəyirsən şikayət elə. Yəni dövlət olsa, bir dövlət başçısı olsa, bir nazirlər olsa, deputatlar olsa, bunlar qorxarlar. Ki, nə danışırsan, biz haqsızlığa yol verdik. Yəni dövlət başçısı, yəni tasını qoyub, belə loru dildə desək, xalq dilində desək, dövlət başçısı tasını qoyub, deyib ki, hər ay mənə filan qədər gəlməlidir. Məsəl üçün, 5 milyon gəlməlidir. Şo, həmən qurumda 5 milyonu verir, arxayın da hərəkətini eləyir. Nə prezidentdən qorxur, nə deputatdan qorxur, nə də nazirindən qorxur. Yazıq xalqın boğazına keçiblər. Gələk polislərə. Polisləri içində həmişə demişəm, yəni şərəflisi də var, şərəfsizi də var. Şərəflisi odur ki, istəməyə məcburdur. Əmrə tabi olur. Yəni, çox məcburdur. Amma şərəfsizi odur ki, bunun uşaq vaxtı o qədər təpiqləyiblər ki, məhlədə, bacada, əskərlikdə. Yox, bu, ayna xalanın bəli, nəvəsi. Sona xalanın nəvəsi, zadi. Yəni, bu məcburdur, yəni, həyatından abijinlidir, ustalar demişkən. Həyatından abijinli düşüb, İndi də əlinə vlas düşüb xalqın üstünə.
Elə məqam axtarır ki, harda bir fağır var, bir yetim var, dubinkalası olur. Va bu şərəfsiz polislərdir. Bir şərəfli polislərə dedim ki, yəni məcburiyyətdən gedir bu yola. Demir amma məcburiyyətdən döyür, döyməyə yaxşı baxmıram. Yəni məcburiyyətdən əmrə tabi olur. Kimisə tutub aparmaq. Kimisə tutub aparır məsəl üçün. Ha, bu məcburdur bunu aparmağa. Ancaq ona döyüb işgəncə verən polis zabiti mənim üçün şərəfsizdir. Mənim subyektiv fikrimdir. Və hakimiyyət dəyişiklikdən sonra da onlara heç bir mənim şəxsi həmən necə deyim, polisdə işləmiş, laf rüşvət də olsa rüşvətə bulaşmayan Azərbaycanda yoxdur da, bu Əliyev sisteminin birinci növbədə siyasəti elə birinci ilk günündən olur. Buradan özümü tuturam, hətta o rüşvət alan məmurlara ki, əlatsız rüşvət alıb rüşvət ötürən, indi həyatın strukturundan gərək razılaşasan da, Azərbaycan Respublikasında bu insanların başqa şansı yox idi. Bunlar hamısı bağışlanılacaq. Şəxsən hakimiyyətə kim gəlirsə gəlsin, mən insan hüquqlarını qoruyan bir şəxs kimi hər zaman onların da hüququnu qoruyacağım. Çünki onların düşdüyü vəziyyət, o necə ki, bir keçənlərdə bir söz edim, avara kim olsun da, onu çörək uğrama məcbur edən kim oldu? Həmən hakim oldu. Yəni, həmən dövlət, həmən struktur onu məcbur elədi ki, o cinayətlərə bulaşsın. Nəyə görə Əliyev hökuməti bu rüşvət sistemi yaradırdı? Çünki hər bu sistemə bulaşan insan məcburdur ki, bu sistemi qorusun. Çünki nəyə görə? Səhər hakimiyyət dəyişirlər, hər biri özündə qorxu hiss edir ki, bu udardan mənə də deyəcək, məni daşqalaq. Xeyr, onlar hamısı bağışlanılacaq. Yəni, mən bunu şəxsən müxalif hakimiyyətə gələn gələcəkdə şəxslərdən şəxsən özüm tələb edəcəm. Yəni, xaricdən əlavə tələb edəcəm, o insanlar bağışlanılacaq. İstər polis olsun, istər müəllim olsun, istər... Amma içərilərində 2 dənə, 3 dənə, 5 dənə qəddarcasına bu milləti erməni kimi, yəni ermənin eləmədiyi zülümü bu millətə eləyən ki, o insanlar var. Onların heç biri... Avtandil Ağayev, Qobistan həbsxanasının rəisi. Onlar heç biri bağışlanmayacaq. Yəni, o ən azından bir günlərim, o həmən polislər, elə bil ki, o döyənlərə baxıb, haradasa bu irəli getdi, əksinə onlar da onu şey eləsin ki, əmə ol, bilsən nə var, sən nə edirsən Allah bəlu versin. Lab, indi onu deyə də bilməsin, sən özün bilərsən. Mən kimisə öz millətimi nə döyə bilmərəm, nə qanun içə bilmərəm, nə zülümü, onsuz da haqsızlıqdan gəlib düşüb bura. Hətta yenə deyirəm, Azərbaycan türmələrində cinayət məsuliyyəti ilə yatan bir çox insanlar həmən bu hökumətin qurduğu sistemin qurbanlarıdır. Bu danılmaz... Danılmaz bir faktor, oramdan bağlı, çöldən qonşu hissəsi gəlir. Bu danılmaz bir faktor. Bir dənə də bir, yenə İlham Əliyevin o efirlərə, cəmatın xalqın qarşısına çıxmağına bir mövzu gətirim. Bu Kübar Feyzo kinosunda bir dənə epizod var. Xaç eləm, onun, yaxın ki, hər kəs baxıb da, gözünüzün qabağında canlandırın. Müxbir kəndə gəlir, Şenərşən orada. Deyir ki, kənd cəmatı üçün hər şey yaratmışam, hər şey veririk, karlıların da biz şey veririk. Çaban da o momentdə kötana qoşurlar, kötanda şey verir. Deyir, bəs bu nədir? Çağırır, gətirir, deyir, sən deyir, dərdin nədir, deyir, niyə deyir, sən şey, öküz əvəzi deyir, kötana qoşulmuşsan. Deyir ki, öküzümüzü satdılar da, çünki deyir, baxışır, jurnalist deyir ki, niyə, deyir ki, baxışı istəyirlər. Deyir, hanı, bəs sən üzərə deyirdin ki, Şenərşənə deyir, bəs baxışı qaldırmışam, bu kətdə yoxdur. Deyir, yox, mənim xəbərim yoxdur. Sənin deyir, öküzün yoxdur, niyə gəlib mənə demirsən, deyir, o bir anda mırıldır ki, yəni, key gedəndən sonra görsə əna qayracam, gedəndən sonra da əyağına başlayır, şeyləri döyməyə. İndi bu filmləri hamısını görüb, bu həyatdan götürülüb çəkilən epizodlardır. İlham Əliyevin bir günlərim xalqın qarşısına çıxıb oynadığı obraz Şenərşənin həmən o Kübar Feyzoğuda oynadığı bir obrazdır. Amma İlham Əliyev bu obrazlara özü şəxsən bir artist kimi girişibsə, o filmin axırı yadından çıxmasın. O deyir ki, vur özünü, deyir, şey, qurtar, deyir, yox, özümü vurmayacağım, səni vuracağım. Özümü niyə vururam? O öləndə də donbalaq mayılaq gedir, arxası üstə aşır. İlham Əliyevin yanı haradasa
bu aqibət gözləyir. Əgər könüllü şəkildə, necə deyim, parlamenti ən azından müxalifətə verməsə, çünki İlham Əliyev, bax, Göyçay rayonunda 3 dənə, mənim hələ bu son illərdə 3 dənə icra hakimiyyəti dəyişdi. Biri Ziya Məmmədovun əmsi oğlu, poş müdürü. Yəni bu adamın ömür boyu anladığı siyasətdən, insanları idarə etməkdən babşim əsər alamət poş müdürü işləyib. Adam özə kənd poş müdürü, rayon da yox. İndi deyəsən Ucalın icra hakimiyyətidir. Bunu, bu xalq bunda narazı qaldı, şikayətlər bunu götürdü, atdı Ucara, gətirdi onun yerinə qoydu mübarizi. Mübariz beləncinə xalqın arasında müəyyən simpatiya qazandığı yerlər də var, amma bu sistemlə birgə işlədiyinə görə istər-istəməz bunun da bir çox Lord ilə biraz danışım, qatıqlamaları oldu xalqa qarşı. Bunu da daşqalaq elədilər. Onu dəyişdi, gətirdi, onun yerinə hal-hazırda icra hakimi qoydu Şəfiqənin, yəni bibisinin qudasını. Bibisi oğlunun həyat yoldaşının atasını gətirdi, qoydu Göyçəyə icra hakimi. Bunları İlham Əliyev deyir, bilmərim, hər kəs deyir ki, İlham Əliyev artıq nə bilim, şeylər hazırlayıb, proyektlər hazırlayıb, nə bilim, islahatlar aparır. İlham Əliyevin apardığı islahatlar nə qədər bu şəkildə olacaq? Meymunun birini çıxardıb ikincisini oraya qoyacaqsa, bunun heç bir şeyə əhəmiyyəti olmayacaq. Bu, bir yolluq İlham Əliyev başa düşməlidir ki, həmən Şenəşərin o filmin axırdakı donbalıq açma şey var, o yerə gəlib çıxmamağından ötəri. Ən azından parlamenti müxalifətə versin, müxalifət orada fikir azadlığı olsun. Parlamentə yığışan deputatlar il ərzində mən beləncində yenə loru şəkildə deyəcəm. Bir dənə məsələ müzakirə edirlər. Güzarən barəsində, bahalaşmaq barəsində ki, doğrudan da bahalıq baş verib, maaş qalxmalıdır və maaş kimin deputatları maaşı qalxmalıdır. Bundan başqa bunların müzakirə elədiyi ikinci şey yoxdur. Geridə qalan kompensiya şeylə, o yazı ilə nə gətirib Oktay Əsədovun qabağına qoyurlarsa və yaxud Oktay Əsədov artıq onu ötürür ki, kimlər nə çıxış edəcək, xaricdə yaşayan azərbaycanlıları təhqir eləmək, xaricdə yaşayan azərbaycanlıların ağzını yummaq deyir. Burada deyir, cəmatı deyir, qoyun kimi deyir, idarə edir, heç kimsə ağzına çıxa bilmir. Gəlin bir dənə variant vururaq, indi bu Azərbaycan beynidir da parlament. Bir şey fikirləşin, ay qoyunlar. Fikirləşin ki, nə tərirək ki, ora barmaq ataq, oradakıların ağzını bağlayaq. Deməli, Orduxanın bacısını tutdular, nə şeylərlər, Orduxan, mən telefon o danışığına baxdım, bacısı ağlaya-ağlaya danışır. Orduxan Azərbaycanın qiriyyətli bir oğludur və onun bütün apardığı danışıqlara mən fikir verirəm. Mən Orduxan şəxsən özüm tanımıram, amma sadəcə onun mən o danışığının, onun niyyətin, onun nə hakimiyyətə gəlmək niyyəti yoxdur. Nə hakimiyyətə gəlmək barəsində heç onun özüyün də, necə deyim, heç bir məqsədi yoxdur tamamilə. Doğrudan da Azərbaycanın qurtarması üçün canı ilə, qanı ilə, düşüncəsi ilə hərəkət edir. Və o elədiyi hərəkətin effekti də var, xalq da bunu görür. Orduxanın qalxırlar, orada bacısını aparırlar, sağlar, ay sənin bir qiriyyət. Azərbaycan mentalitetində qadına heç vaxtı deyil, o kişi ilə kişi dalaşanda deyirlər ki, heç ailəsinə girə bilmərsən, düşmənçiliyin də olsa kişini çəkirsən, çıxardırsan, çölə çöldə aparıb söhbəti bilirsən. Çünki qadın uşaq görməsin. Siz görün nə qədər qiriyyətinizi itirmiş bir hakimiyyətsiz ki, bunları susturmaqdan ötəri və yaxud da o uşaq var, Göysəli balası şeydə, Məhəmməd Mirzəli. O uşağın ailəsinə, eşitdiyimə görə hətta yeznəsində təzik göstəriblər ki, bacısını boşasın, indi bilmirəm nə qədər. Amma bunu eləyiblərsə də, amma bilirəm ki, o uşağa həddindən artıq güclü təziklər göstəriblər. Amma görürsün ki, o uşaq atası ilə danışığını görürəm. Atası deyir ki, ay bala, əl çək, şey eləmə, onu məcbur edirlər. Ay, sizin qiriyyətinizə mən nə deyim? Yəni, deyiləcək artıq başa düşürsün nə demək istəyirəm. Bir qiriyyətlər. Siz nə taktikaya əl atırsınızsa, artıq görürsünüz ki, xalq xaricdə də çıxsa sözünü deyəcək və bunun qarşısını ala bilməyəcəksən. Ən yaxşısı budur ki, parlamentə imkan ver, xalqın arasından insanlar girsin, xalqın arasından. Həmən bax bu müxalif partiyalar və doğrudan da demokratik diskusiyalar yaransın, xalqın xeyrinə qanunlar çıxsın, xalqın, necə deyim, təyinatlı icra hakimiyyətli, təyinatlı bələdiyyələr, təyinatlı nə bilim, nələr yox,
xalq seçsin, onda əsl insanların güzaranı, xoş günü onda yaranacaq. Çünki nəyə görə? Ora seçilən adam bilir ki, əgər xalqa qarşı hər hansısa bir addım atacaqsa, bunu oradan bu xalq da yıxıb salacaq. Bu sistemi gətirmədikcə, mümkün sən 100 dənə islahat elə, sənin islahatın yenə Göyçayla müzakirə edirəm ki, bu son 5 ildə 3 dənə sənin islahatınla icra hakimi gətirmirsən, 3-ü də heç nə, zibil, heç bir şey eləmir xalq üçün. Gələn ancaq özünə tez abiyyək, mabiyyək, hardan nə, stafqaları artırım, verdiyim mayarı çıxardım. Yəni hal-hazırdakı Göyçaydakı icra hakimiyyəti birbaşa İlham Əliyev, sənin bibünün qudasıdır. Şəfiqənin qudasıdır. Yəni Şəfiqənin oğlunda o Mehdi Səlimzadənin qızı onda ərdədir. Sən bu nəsil ora-bura yığmaqla heç bir nəticə almayacaqsan. Çünki bunlar yığılanda da sənin səni qorumaq ideyası ilə olur. Zehinləri ona yol vermir. Xalqla dil tapa bilmirlər. Çünki xalqı ancaq soymaq məqsədləri. Onlar nə qədər xalqla çalışsa da ki, ünsiyyət yaratsın, xalqda onlara qarşı nifrət var. Nəyə görə nifrət? Onların kişiliyinə, şəxsiyyətinə, sifət quruluşuna görə deyil. Onlarda olan nifrət xalqda. Xalqın dərdinə yanmamaqları, xalqa gün ağlamamaqları, o yoğunlanmış ideyalarından haradasa kiminsə qabağında baş əyim, kimsə mənim qabağımda baş əysin. Bu ideyayla xalq görürsən ki, üsyana qalxır. Sən istəyirsən 80 dənə belənsinə islahat keçir, heç bir nəticəsi olmayacaq. Meymunun birini çıxarsan, ikinci meymunu onun yerinə qoysan. Nə fərq edəcək? İndən belə apardın, yenə islahat budur da. Sən rulu əlindən vermək istəmədikcə, sənin islahatların ancaq hakimiyyətimi nətər saxlayayım. Bundan başqa, xalqı nətər qurtarım, sənin ideyanda heç bir şey, bugünkü günə qədər 25 ildə heç bir sübut yoxdur ortada ki, xalqın doğrudan da rifahı üçün nəsə eləndi. Sənin xəbərin yox idi ki, ev damları örtülməsi üçün 100 min pul ayrılırdı. Burada kişi gəldi, prorab, mənə özü şəxsən buradan, qızı burada oxuyurdu, dedi. Dedi, oğul, dedi, mənə 30 min deyir, pul verirlər, 100 minə qol çəkdirlər, 30 min deyir, pul verirlər əlimə ki, bununla get ört. Deyir, mən deyəsən, dayı, götürmə, eləmə. Mən götürməyim, balalarımı nəyinə saxlayım? Sonra da deyir, mən götürməyəcəm, o biri götürəcək, hamısı acından ölür. Deyir, indi fikirləşdir, 30 minə deyir, 100 min dövlət büdcəsindən alıb, 30 minə deyir, oğul deyir. Oradan deyir, mən oğramalıyam, çünki 70 min deyir, onsuz da deyir, boynum girib bıçağın altına. Təzdən məndə işgəyə fəhlələr də deyir, mismarından, çəkişindən, nəm taxtasından, reykatından, onlar da olur. Gördüyünü o örtükdir, nə vəziyyətdir. Ona görə də o günlərdə bir külək oldu, Sumqayıqda uçdu örtük, laqqadan gəldi, düşdü yerə. Bax, budur İlham Əliyev, sənin islahatlarının nəticəsi hamısı budur. Sən bunu əgər bacarmamsansa, bunu nəyə görə, yəni bir normal insan kimi sənə müraciət edirəm, sən bunu nəyə görə qəbul edirsən ki, sənin 25 ildə gördüyün işlər elə zorla deyirsən ki, çıxaq sənə tərifləyək, yaxşı çıxım sənə tərifləyim. Belə atın yorunda gecə gündüz Quran oxuturum, dua eləyim, heç mənim oxuturduğum dua da keçməz, dindar da öyləm, oxuturum. Bu nəyə dəyişəcək? Faktik olaraq bu xalq bədbaxt olur, sən bunu görmürsən, bu ən azından çıx, indi özü iki nəfər sözlə, biri arvadını gətirdin, qoydun malın, biri xarici siyasətdə məşğul olun, biri özü düşün xalqın arasına, heç kimə, heç bir icra hakimiyyətinə xəbər vermədən, oturun başına, niyə qorxursan bu xalqdan, gedin kəndlərə, rayonlara, kəsəklərə, gedin bir xalqına, qorxursunuz ki, cəmat sizə hücum edəcək, çünki nəyə görə, qan ağlayır, siz ancaq, nətər deyim, şəkil çəkdirmək üçün gedirsiniz, siz getməmişdən qabaq tapşırıq verirsiniz, bir günlərim prezident filan yerə gələcək, oranı təmizləyirlər. Müəllimləri, həkimləri özlə içlərindən seçilir ən satqınların, ən yaltaqlarının, o belənsinə sahabını özü istehsal edənlərin, helənsinə rojalar var da, özü birbaşa sahabındır, heç ona alıb sahabını verməyə ehtiyac yoxdur. Sahabın tökür təpəsindən aşağı. Onların hamısı çıxardırlar, səndən fəxr edirik, qurur duyuruk, düzəltdin, qurdun. Xalq, bir dənə gör nə qədər bunlar savadsız hakimiyyət aparırlar ki, xalq, elə bilər ki, xalq buna baxanda həzz alır, inanır. Xalq axı realitet o danışılanları böyrünə başına baxır, görmür. Evində qazanına baxır, heç bir şey görmür. O günlərdə bir qardaşım biri bir şey yazmışdı, belə gülməli də çıxdı. Deyir ki, yemək proqramı gedir, deyir. Orada sayılanlardan, deyir, baxdım evdə tavadan başqa məndə, deyir, heç bir şey yox idi. Yəni o yeməyə pişirmək üçün, bir tək deyir, tava var idi məndə evdə. Xalq bu güzaranı görür, uşağın ağlayıb üstünə gəlir, baxıb görür ki, necə deyim, onun qarnını doydura bilmir, onun təlabatlarının
qarşılaya bilmir. Həyat yoldaşı ilə gündə problem yaşayır. Xəstəsi var, anası orada zarayır. 70 yaşında, 80 yaşında qoca ona baxmağa məcburdur. Uşaq da məktəbə gedir, gəlir cırıq paltarda, nə bilim, xəstələnir, malacasını eləyə bilmir. Gündə pul yığırlar ki, filan şey təmin edəcək, filan şeydən əyaqlaşa bilmir. Uşağa elmi verə bilmirlər. Yəni, hər sahədə sən İlham Əliyev apardığın bu siyasət bu milləti məhv etdi. Bunu sən, əgər doğrudan da səndə Azərbaycan deyirsən ki, mən bu milləti sevirəm da. Ay qardaş, ay başva dönüm, ay nə bilim sən, mən nə deyim. Sənin apardığın siyasət, çıx xalqa bir bax, xalqı məhv etdi. Mənə lazımdır öyle sənə o 5 dənə qabağında 2 qat dombalıb sənə yaltaqlananlar, onlar da milləti qabağında əyilib baş əyməyə məcbur edirlər. Bu lazımdır, sən bundan heç başım zövq al. Sən bir prezident olaraq, sən əksinə, sənə yaltaqlananlar birinci növbədə ki, sən ki belə səndə bu roja var, yaltaqlıq, səndən adam olmaz. Yəni mən sənə heç vəzifə verməm düzgündür. Səndə heç qürur deyilə bir şey yoxdur. Qürursuz bir adam mənim xalqıma neyinəyəcək? Səndə əqidə yoxdur. Bundan zövq almaq əvəzinə, əksinə bu cür hərəkət eləməlidir. Bunu da eləmir. İndi çıxır Mir Şahinin. Mir Şahinin Cəlal Əliyevdən artıq bir damğası var. Ona ləqəb taxılıb. O uşaq vaxtı ki, kiməsə bir ləqəb taxılır, düz qozalına qədər ki, gedirik o ləqəb. Mir Şahinin də artıq ləqəbin Cəlal Əliyev parlamentdə taxdı. Durub onun televizorində xalqa, gəl çıx da, çıx Qənimət Zahidlə debata. Baxaq görək, Qənimət Zahid nə prezident deyil, Qənimət Zahid nə bilim, nə siyasətçi deyil, bir jurnalistdir. Çıx ondan debata, sən bu boyda ölkəni idarə edirsən, sən bu ölkənin adından, sən bir Qənimət Zahidin qarşısına çıxa bilmirsən, sən mənim başım çıxmır, sən dünyanı idarə edən siyasətçilərinin qarşısına çıxıb, hansı zeyindən? Çünki siyasətçi şahmatçı kimi bir şeydir. Hansı kodu gedəcək, harada nəyi mat qoyacaq, onu bilməsi lazımdır. Sən özün özlüyündə qorxu var səndə, sən bunu bilmirsən. Sən bu ölkəni dünyada nə cür təmsil edir? Sən istədiyin qədər reklam elə ki, mən superəm, supermanam. Nə tərsən superman ola bilərsən ki, sən çıx Qənimət Zahidin verilişinə şəxsən. Mən hələ Osman qızını demirəm, Osman qızı indi o başqa taktik. Amma Qənimət Zahid doğrudan da aparmağı bacarır, yəni bir jurnalist kimi. Çıx sən onunla debat apar və sübut elə ki, Azərbaycanı doğrudan da xilas etmək üçün işlər görürsən, görmüsən, müsbət. Çıx o kişiyə sübut elə, xalqda hə, hamı otursun, baxsın. Yoxsa sən Mir Şahini, Mir Şahini sənə xəbərin yoxdur ki, Mir Şahini. Bir dənə bir gün dərim sən ora çıxmağa görə, bəlkə tarixdə ilk dəvət ki, Mir Şahin o qədər baxıcı toplaya bilib, yəni seyirci. O da ki, verilişin gedişatına yox, ki, görəsən, bunlar nə danışacaqlar. Siz bilirsiniz, kimlər nə istəyirsiniz də? Yəni, 4 aydır prezident aparatının qarşısında etiraz edən şəhid analarının qarşısına çıxa bilməyən, yəni çıxmağa cürəti olmayan, cəsarəti olmayan bir prezidentdən deyirsiniz ki, hansısa müxalif bir jurnalistin qabağına çıx. Yəni inanmıram, o çıxa elə bir jurnalistin qabağına. Onunki ancaq hazırlanacaq əvvəlcədən suallar, cavablar, o da çıxacaq, elə oxuyacaq üzündə, yəni cavab verəcək belə. Yoxsa ona kimsə artıq sual versə, o cavab vermək onun nə cürəti var, nə cəsarəti var. Mən üzr istəyirəm, bölürəm tez-tez sizin danışdıqlarınızı. Mən Orxan bəydən də bir kəlmə almaq istəyirəm. Buyurun. Üzr istəyirəm Orxan bəy, bir nömrə zəng vurur, ona demişəm gözləyin, bilmirəm amma kimdir. Alo. Alo. Bəli, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Qardaş, bu qanundan danışırlar hər yerdə də. Amma bu qanunu əməl edir. Mənim oğlumu 2 ayın saldatın vurub öldürüblər komandiri. 2 ayın saldatın. Hansı qanundan danışır ki, deyirəm ki, belə deyir, qayıtıb deyir ki, mən Naxçıvanlıyam deyir. Mənim dalımda deyir, İlham durub. Prokuraturada. Ağır cinayətlər prokuraturada. Mənə deyir ki, mənim dalımda deyir, İlham durub. Şəkilini də göstərir, deyir ki, bu. Deməli, hamısı saldatları qırdırmağa odur. Bu necə qanundur ki, 5 aydır ki, istintak gedir. 2 ayın saldatını vurub öldürür və 5 ayda istintak gedir. Vurulan da bilinir. Vuran da bilinir, amma yaxın gidə bilmirlər. Üzr istəyirəm, sizin səsiniz tanış gəldi. Deyəsən, biz sizin o videonuzu yayınlamışıq kanalda, yəni güllə ilə vurmuşlar, 2 güllə yarası almış saldatın atasısınız. Yox, bir dənə güllə yarası, arxadan vurub
başını yarıblar, ağzından vurup özə komandirin atası da mafiya başçısıdır, çastı içində. Bunu da hamısı da bilir, mafiya başçısıdır. Bunun bizdiyimi şu dəfələrlə. Özə qayıtıb deyir ki, mənim oğluma atası deyir, mənim oğluma deyir, heç kəs yaxın gələ bilməz. Deyəm, niyə? Deyəm, mən Naxçıvanlıyam. Baxın, mən üzr istəyirəm. Mən sizdən üzr istəyirəm. Mən özüm Xaçmazdım. Bildim, bəli. Üzr istəyirəm. Yəni, davam eləyəcəksiniz, yəni efirimiz uzundur. Yəni, sizin sözünüzü kəsməyəcəm. Sizin telefonunuzda da bir cavab vermişik. Üzr istəyirik doğrudan, yəni qonaqların sözünü kəsmək istəmirdim. Baxın, bu hadisə hərbidə, yəni baş verən hadisələrdir. Bunun haqqında hansısa YouTube kanalında bir danışıq, bir söz deyiləndə bilmirəm, indi atların çəkmək istəmirəm, doğrudan çəkmək istəmirəm. Yəni, bəlkə də biraz az da olsa hörmətim qalıb. Bəzi şəxslər çıxır deyir ki, yox, bunları dilə gətirməyin. Siz bunları dilə gətirməklə ordudakı ruh yüksəkliyini aşağı salırsınız. Baxın, yəni, tamaşaçı zəng vurub danışır. Buyurun, danışın. Baxın da. Qabat duşaq idi, üniversitet qutarıb gedmiş. 4 il üniversitet oxudu, 4 il. Gedəndən sonra, o öləndən sonra mən diplomunu almışam burada. Hələ heç özü görməmişdi diplomu. Niyə? Bax, indi deyirik ki, əgər qanun varsa, bu 5 aydır istintak gedir. Bu bilinir ki, kim vurub. Vurulan da bilinir. İlham Əliyevin qohumları vurub. Kim vuracaq? Nə qanun? Qanun onun əlindədir, qanun. Hər tərəfə öz qohumlarını qoyur. Məni yandıran budur ki, qardaş, prokuratura içində mənə əlini qaldırıb, deyir ki, mənim arxamda İlham durub. Əli ilə də belə deyir, prokuratura. Müstəntiq də qəyətib deyir, hələ bu saldatı adım bilmir. Müstəntiqə deyirəm ki, hə, bax da deyirəm, bax bu saldatını adım bilmir. Bu nə afsiyyədir deyirəm bu. Ona görə qəyətib deyir ki, hələ istintak gedir. Hələ nə istintak gedir? Bir də kasıbın balası vurub öldürsəydi başqası, sıra tutub aparacaq edirlər. Bahərdə bir dənə şirlə vurab tutub aparırlar. Mitingə gələnləri tutub aparırlar. Ən əsas. Niyə görə bu adamı öldürüb? Adam öldürəni niyə tutmurlar? Bəyəm qanun varsa, bax çıxsın da qabağa ki, qanundur, adam öldürür, hə. Meşəyə gedirsən, bir dənə quşu vuranda tutub, deyir ki, bu kitaba düşüb. Hə, mənim 21 yaşında oğlum kitaba düşməmişdi. Bir kilo çörək verməmişdi ona, heç kəs çörək verməmişdi. Amma aparıb öldürüb getirə bilirlər. Getirəndə də şahid dedilər, dedi, şahid gəlir, şahid gəlir. Bastırandan sonra dedilər ki, öz-özüm vurub. Niyə görə? Nədə donatdası, o da mafiya başçısıdır. Çastı içində atası at oynatır orada, heç bir dənə afisərlər, heç kez, bütün bölgələr hamısı bilirlər ki, o necə adamdır. Zakatalada 50 min verib işi bağlamışdılar, 50 min. Bir avut elindən vermiş ağır cinayətlərə, indi burada bir milyonlar da pullar gedir. Ölünün pulunla bunlar dolanırlar, ölü pulunla dolanırlar da. Ölü yerə girsinlər də onda da, həm o ölü pulunla dolanan adam niyə lazımdır? Bu da Azərbaycandır da, hə? Onsuz da biz ölüyük o burada. Bəyəkimi izləməsinlər də qardaş. Əyəm qanun varsa tutsun, tutsun ki, bax, bu vurub tutub basıram içəri. Niyə tutub basmırlar? Nədən onun pulu var da, hə? Adamları var. Prezident aparatında bax, o adamın adamı var. Ali məhkəmədə adamı var. Prokuratura içində adamı var. Hər yerdə olan adamı var. Nə olsun adamı var, qardaş? Mənim də oğlum adam idi, daxı. Mənim də oğlum gedmişdi vətənin qorumağa. İmtihan verəndə, o imtihan verəndə. Demişdilər ki, Heydər Əliyev haçan ölüb? Qayıtıb o sıraz demiş ki, Heydər Əliyev ölməyib, o bizim ürəyimizdədir. Ona görə o intihamdan keçmişdir. Amma indi bunun oğlu bir dənə o cinayətkəri tutub basmır içəri. Niyə görə tutub basmır? Daxı bu bizim səsimizi eşidir də, düzdür. Eşidir, biz başqa söz demiruq ki, demiruq. Biz başqa heç nə istəmiruq ki, biz qanunla danışıq ki, bu cinayətkəri tutub bassın da içəri. Niyə görə bu 5 ayda heç nə bilir? Erməni vurmuşdur. O erməni vursaydı, mən deyərdim, vətən sağ olsun. Amma indi hansı vətən deyim, mən sağ olsun, hə? Mənim özümkü, özümkü oğlumu vurub öldürüb, mən deyim, vətən sağ olsun. Əbələ vətən dağılsa yaxşı, deyələ. Nə vətən sağ olsun? 21 yaşında oğlan idi o. Onun da ümidləri var idi də. Kəsib sığırla böyüyən uşaq idi o. Niyə görə o öldürməli idilər onu? Çünki gidib vətəni qoruyur ona görə, hə? Nədir bir-iki dənəsi orada mafiya işlətəcəm, mənim oğlum, onları tutmuşsa deyən onu öldürməlidirlər. Hə? Axı bu vətən yolunda getdi, özə könüllü gitmişdi. İdmançı idi, 5-15 ilin idmançısı idi cüdo üzrə, medalları durur məndə. Ha, bu belə olmaz axı, bu qanunsa çıxsın da çıxsınlar bizə və bu müstəntimizin adı da ki, Mehman Qasımlı. Vuran da, bax ha,
Adəm Həsənlidir, Adəm Həsənli. Adını tutun da qardaş, da bax budur da budur. Axı buna bir mənə nə lazımdır? Mənə o 5 bacının bir qardaşıdır. Özüm Xaçmaz rayonunda oluram. 5 bacının bir qardaşı. Deyirəm ki, mən istəyirəm ki, mənim usuz oğlum uca ölüb gedib bu diriləndə gör. Bundan sonra əskərliyə gedənlərin gözü yaşlı qalmasın bizi kimi. Ona görə mən deyirəm. Bələnkimizləri tutmasalar, əyən pulla saxlayırlarsa orada. Valla bundan sonra bütün soldatları qırıb öldürəcəklər. Çünki bizim böyük ordumuz var. Ancaq... Bir dənəsi çıxıb demir ki, axır, bax belə qanunlar, hamı qanundan danışır, hamı qanundan danışır. Axır, çıxın da qanun üçün qarış, hamı üçün qanunda. Burada adam ölür. Bir dənə televizorda deyilmə... Bir dənə televizorlarımız var bizə. Niyə görə vermədilər? Ona görə ki, hamısı bilir ki, Bayanın işidir bu. Desələr pis olacaq. Saldat öyle vurdu. Saldatı vurup gönderirler. Günde bir tane saldatı vurup gönderirler. Deyirler ki öz özüm vurup öz özüm. Niye göre bakın saldatı öz özüm vurup. Hele vurur deri bu yaşayış yerinde vurar da. Övünde vursun da. Bir milyon askerliğe giden de vururlar bunlar özleri. Niye? Çünkü orada özleri vururlar. Öldürürler hamısı. Atırlar hamısı saldatlar üstüne. Valla bu bedbaht olup bu millet. Neyin yarakır biz? Bak şimdi bir şey diyor ki neyin yarakır da? Buna hamı eşitirir bunu. Vallahi eşitirler. Cemaat bir tane heyetinde, bir tane kuş yuvası dikende sıradır gelip deyirler ki sen heyetinde neyse dikmişsen. Ama bu cürel danışırıq deyirik, ya buna eşiten yoktu da ha? Hamısını eşitirler. Burası da bizi koyurlar da ne bileyim böyle bedbaht güne de. Biz uşaq böyütürük ki vətənimizi korusunlar. Ama bunlar aparıb vətəndə uşağımızı vururlar. Ama indi bak tutsunlar da bak bu kadar danışmış ol, bu kadar her yere değil o. Ya demediğimiz yer yoktu. Ben... Prezident aparatı... Buyurun buyurun. Kabinlerin gönderir. Niye göre? Ona göre ki hamısı bilir bu işi. Hamısı bilir. Burada pul söhbəti var kardeş. Burada keşen pul gelir. Ölü pulu da kardeş bu. Ölü pulla dolanırlar da. Koy dolansınlar göre kaçana kimi dolanacak. Ha belən kimi ölü pulla dolanmaqdansa valla ölmək min dəfə yaxşı deyə. Tamam. Açından ölərəm, mən elə pul əl vurmaram. Valla sizə necə, yəni başınız sağ olsun, Allah rəhmət eləsin. Mən sizinlə sabah da icazənizlə əlaqə saxlayacağım. Bu problemi ictimailəşdirərik, yəni çalışarıq biz də kömək edirik. İnşallah sabah yenə sizinlə əlaqə saxlayacağıq. Çox sağ olun zənginizə görə. Allah bunları lənət eləsin. Öz nəvəmin bir dənə videosunu göndərəcəm sizə, öz nəvəmin balaca uşağı. Bir dənə onu verilişə verərsiniz, qoy hamısı baxsın da. Baş üstə, necə sizi yollayın? İki dəqiqəlik şeydir, döneceğim sabah bir dənə danışıb, onu göndərəcəm, qoy canını yanında, hamısı baxsın. Oldu, sabah. Balaca uşaq necə danışır? Sabah verəcəm. Çox sağ olun zənginizə görə, üzr istəyirik gec açdığımıza görə, sizə geri cavab verdiyimizə görə. Çox sağ olun. Eyviyyə, Allah canınızı sağ olasın. Çox sağ olun, minnətdarım, çox sağ olun. Hə, eşitdiniz də, bax, bunları deyir, bunu deyirlər ki, deməyin, bunları ictimailəşdirməyin, orduda ruh yüksəkliyi aşağı düşür. Akşi, orduda mayorun, generalın, məmurun oğlu kef eləyirsə, orduda ruh yüksəkliyi arda. Mən kasıb övladıyam, gedirəm orada görürəm ki, məmurun övladı kef eləyir. Mən necə, hansı ruh yüksəkliyindən danışa bilərim? Mən, yəni, məndə hansı ruh yüksəkliyi ola bilər? Bu ruh yüksəkliyi deyən qardaş kimdirsə sənə oradan burdan bir... Deyim kimdir? İsa Sadıqov Qurban bəyin televiziyasında deyir ki, elə verilişlər verməyin, təzə televiziya açmışsınız, elə verilişlər verməyin. Özü için deyir, çünki nəyə görə həmən şəxsi mən şəxsən tanımıram, amma buradan ona səslənirəm ki, bu gələn ordudan meyitlər və yaxud da ki, bir şikəst, bədbaxt olmuş, yəni invalid bir kasıbın balasın hansısa planı doldurmalıdır, varlığın balası yerinə basıb o cəbhə bölgəsinə göndərirlər. Bunu hesab edin ki, bir kənddə bir meyit gəlir, bütün kənd onu bilir. Bir rayona bir meyit gəlir, bütün rayon ondan xəbər tutur. Hələ neçə dənədə qohum ağrəbə gəlir, o hüzürdə iştirak edir, gedir öz rayonunda danışır. Onsuz da xalq ordudakı vəziyyəti bilir. Əgər doğrudan da ruh düşkünlüyünü itirməyin istəməyən bir cəmiyyət, birinci onu fikirləşməlidir ki, pişib, üzr istəyirəm bu ifadəmə görə, pişib poxun bastırmaqla deyil. Bu onsuz da iyi çıxır. Onsuz da ruh düşkünlüyü
əksinə bu gizlətməklərlə, örtbasdır etməklə daha pis nəticə verir. Hansı ki, bunu ictimailəşdirib, doğrudan da bunun qarşısı alınsa, xalqda ruh birliyi daha möhkəm olar, vətən sevgisi daha möhkəm olar. Həmən qardaşın danışdığı şeylərə, sözlərə qulaq astıqsa, bir anın içində onun ailəsinin, onun o atasının keçirdiyi həyəcanları, çünki hər bir insanın əzizi öləndə, əvvəla Azərbaycan vətəndaşının hər biri bizə əzizdir. Allah and olsun, istər-istəməz adam boğulur, içərdən boğulur, ürəyə ağrır ki, nəyə görə... İstəmə, ölmək var, yəni öz əcəlinlə, bəyin də, əmimizin də, dayımızın da dediyi kimi, şəhid olsa bu adam bu qədər yandırır. Bu adamı öz indi afserimizmi, əsgərimizmi, gizirimizmi, yəni vurub öldürüb. Adamı uyandırır. 5 bacının bir qardaşı, özünüzü düşünün, 21 yaşına qədər övlad böyüdürsünüz, deyir diplomun belə almamışdı. Yolluyursunuz hərbiyə, vətənə xidmət eləsin, öldürüb yolluyurlar üstə. Sonra deyirlər ki, orduda ruh yüksəkliyi, yəni bizim videolarımız ordudakı ruh yüksəkliyini aşağı salır. Bizim videolarımız yox, bu hadisələr orduda ruh yüksəkliyini aşağı salır. Bunu ifşa eləyin. Çıxıb orada hər gün namaz danışırlar. Bəli, bəy, indi sizə bir dənə də elə o qardaşımız danışdı evladının bu hadisəsin. Bir hadisə yadıma düşdü. Göyçayda 2 il bundan əvvəl Süleyman adında bir adam var, taksavatlıq eləyir, yaşlı adamdır. Tanıyıram, biraz bizdən aralıda olur. Bəlkə hal-hazırda Göyçaydan da kimsə qulaq asır mənə. Süleymanı hər kəs tanıyır. Onun evladı da şəhid oldu, gəldi. Yəni, deyir, gəldilər, çəkilişlə elədilər, Türkiyədən də hətta çəkilişi gətirmişdilər, icra hakimiyyəti zadı ki, şəhid olub, buna bir moralini dəstək verdilər. Amma sonradan, aradan bir il, iki il keçəndən sonra buna da qayıdıb deyiblər ki, sənin oğlun müharibə şəraitində ölməyib, o əskərlərlə orada, yəni bir əskər, yoxsa afsermi bunu öldürüb, yəni bilinməyən səbəblərdən ölüb, kişi məndən də xahiş elədi. Dedi ki, mənə can bola köməkliyi elə. O tutub başını tutur, deyir ki, necə deyim, oğlumun meydi gəldi, mənə şəhid kimi təqdim etdilər. O yüksək səviyyə ilə bastırdılar, dedi, bu mənə təskinlik verdi. Sonradan deyir, mənə deyirlər ki, şəhid deyil, şəhidlik statusu da vermir, düşmür buna, deyir. Mən deyirəm ki, yaxşı, bu, mənim evladım şəhid deyildirsə, mənim başımı niyə yastığa qoyurdunuz, bunun öldürənlərin qanını niyə batırırdınız? Yəni əslində elə bu qardaşımız indi yaşını bilmirəm, dayı da yoxsa qardaşımız da açdığı bu mövzu çox ciddi bir mövzudur. Bu tək bir əskər deyil, Azərbaycanın Göyçayda indi şahid gətdim, adını da dedim kimdir, Süleyman Avtobazanın yanında olur, lap yerinə qədər deyirəm, bu balaca boy bir kişidir, taksavatlıq edir. Bu demək ilk bu hadisədə öl, bunlar artıq siyasətdə görün nə iyrənc bir oyun oynayırlar. İnsan deməli evladı ölərkən bilirsiniz ki, nəyə desən qadirdir, üsyan eləyər, nə bilim, yanır da, yangı var. Bunu torpağın deyirlər üzü soğuqdur da, ucə müəyyən vaxt keçdikdən sonra mənim də ailəmdən cavan uşaq ölüb, düzü şəhid olmayıb, amma ölüb, yangı yangıdır. O ilk öldüyü anda özümü bir an belənçinə, bir dəqiqə də boş vaxtımda da tuta bilmirdim, ağlayırdım. Amma bugünkü gündə artıq biraz toxtamışam. Demək, bunlar da gör, hansı psixologiyan, hansı hisslərlə hökumət oynayır ki, bilir ki, ailəsi o anda, o yangı, o ateş böyük iskra verə bilər. Görün, hansı oyunu oynayırlar. Artistliyə deyirlər, şəhidlik kimi, onu tasalayırlar, pasalayırlar. Bir yandan cinayət əməllərini örtbasdır edirlər. Əslində bu cinayət əməllərinə məsuliyyət birbaşa gənə hökumətin üstünə düşür. Hökumət başçısının üstünə düşür. Hökumət başçısı bütün baş verən, əlaxüsusda, vayenlidə, yəni hərbidə baş verən hadisələrə cavab deyildi. Çünki hərbidir, türmədir, birbaşa bunlar hökumətin nəzarəti altında olan çarəsiz insanlardır. Ölkə başçısı düşüb bir-iki müxalifətçinin arxası icən, onları izləyib həbs eləməyin arxası icən. Hər bir də nə baş verir, ölkə başçısı onunla maraqlanmağa vaxtı yoxdur. Ölkə başçısını bir dəqiqə oturduğu krislo, tutduğu vəzifələr, məmurların deyil hamısını tutduğu vəzifələr maraqlandırır. Hər bir də kasıbın balası öldü, yetim öldü, kasıb öldü, bunların heç birinin vecinə deyir. Azərbaycanda bu vəziyyətdə, mən üzr istəyirəm,
Yine sizin sözünüzü kestim Rüstem Bey. Orhan Bey oradadırsa Orhan Bey de bu zeng vuran nize deyim valideynin sözlerine öz mövqeyini bildirsin. Xahiş edirəm. Birincisi Allah rahmet eylesin askerimize. Qabri nurlanda olsun. Amin. Valideynlerine başsağlığı vermek istedim. Biraz sabırlı olsunlar. Ki, üçüncüsü de ki, birincisi Rüstem Bey de dedi, birincisi Ali Başkomandan, nırnak arası da desem, Ali Başkomandan İlham Əliyev birbaşa. Bu əsker ölümlerine göre birbaşa məsuliyyət daşıyır. Zakir Həsənov, Müdafiə Nazirliyi. İkinci, çünkü orduda gedən öz başlanıqlar, orduda olan rüşvətçiliyi, orduda deməli generalların, deməli mayorların, podpolkovniklərin, nə bilim, bütün zabitlərin, zabit heyətini deyirəm, elədiyi əskərlərlə kobud ünsiyyət, kobud öz başnalıqlar, bunlar hamısı yığışılmalıdır. Bunlar düşür, bu məsuliyyətlər düşür Zakir Həsənovun və dırnaqarısı da desək, nətər deyim, İlham Əliyevin üzərinə. Ali Başkomandanım. Ali Başkomandanım. Biz belə bir başlıq yazmışdıq. Satqın generallar, satqın hakimiyyət. O video bizim kanalda var. Yəni izləyicilər girib izləyə bilərlər. Ona belə etiraz eləmişdilər ki, generallarımızın hamısı satqın deyil. Biz demirik hamısı satqındır. Biz demirik hamısı yani, satqındır. Var. Generallar amma hansısa bir vəzifəli, rütbəli zabit yanındakı qanunsuzluğa susursa, yani o da o qanunsuzluğa şərik olur. İstəsə də şərik olur, istəməsə də şərik olur. Əgər mən hər şey qanunla həyata keçirirəm, mənim hərbi hissəmdə Orxan bəy istədiyi hərəkət eləyir, atasına görə ki, atası vəzifədədir, atasının pulu var, istədiyi hərəkət eləyirsə mən günahkaram. Mən satqın qədər günahkaram. Buyurun Orxan bəy. Elmir bəy. Bilirsiniz də bu əskər ölümləri ilə bağlı 35 nəfəri məhkəməsiz öldürdülər. O birisi əskərləri də göy ermənilərə işləyərək butulkanın üstündə otuzdurdular, dırnaqlarını çıxartdılar, toka verdilər. Bunlar hamısı deməli Bərdə korpusunun deməli başçısı, familiyası Həsənovdur, amma adı yadımdan çıxdı. Hələ də valideynləri olmayan prezidentin aparatının qarşısında etiraz edir. Bəli. Yəni, o bir alar dediniz, İsa bəy sizə deyib bu sözü. Yəni, mən İsa bəyə demək istəyirəm. Yəni, sizin evladınıza bunu Azərbaycan hökuməti eləsəydi, Azərbaycan hərbisi eləsəydi, siz susardınız mı? Əsla. Əsla susmazdınız. Bir valideyn kimi, nə bilim, fəryad edərdiniz ən azından. Bu insanlar balalarını əskər göndərir vətən uğrunda, vətənin müdafiəsi uğrunda əskər gedir insanlar. Canla başla gedirlər. Hər bir Azərbaycanın vətəndaşının borcudur ki, əskəri xidmətini xidmət eləsin. Özə dövlətə yardım eləmə Yəni, əskərliyinə xidmət eləsin, vətənə borcunu versin. Mən xahiş edirəm. Hər bir anadan, hər bir valideynindən. Əgər bu mümkündürsə, Elmir bəy, biz buradan yazılı surətdə verək bunları məhkəməyə, İlham Əliyevi verək məhkəməyə ki, cinayət iş açılsın bu insanlara qarşı. Bu insan əskər ölümlərinə dur deyilsin, əskər zorakalığına dur deyilməlidir. Bu əskərlər gedir Azərbaycanın keşiyində dururlar, bunlar? Bunlar analarımızı, bacılarımızı, atalarımızın müdafiəsində dururlar. Ön cəbhədə gedirlər, xidmət edirlər. Mən sabah o zəng vuran tamaşaçı ilə əlaqə saxlayacağım, onun yolladığı videoyu da yayımlayacağım. Çalışacağım ki, istimailəşdirək, doğrudan bu problem burada qalmasın. İstimailəşdirək, kim günahkardır, kim günahkardırsa cəzasını çəksin. Biz bunu eləyə bilərik. Biz buna qadirik. Bunun məsuliyyəti, hətta özü özünü atıb öldürübsə də insanı ölüm həddinə çatdırmaq cinayət məsuliyyəti var. Bunu demək o həddə gətirib çıxardıblar. O adam bugün yiyib içib kef çəkməli deyil. Onun istəyir dədəsi, babası, kim olur olsun. Kim olur olsun. O Elmir bəy sənin üçün də, mənim üçün də burada oturan
insanlar üçün də, xalq üçün də heç kimdir. Hətta mənim öz qohumum olmuş olsa beləncəyinə mən o adamın cəzalandırılmasını tələb edəcəm. Yəni ki, biz yenə də birləşməliyik Elmir bəy. Biz babı ailədən başlayaraq, yəni xahiş edirəm sizdən sabah o ailə ilə yenə də ünsiyyət yaradın, onu içtirik. Yəni hər bir siyasi fəyaldan, yəni AXCP Əlkərimlidən, Arif Hacılıdan, İlqar Məmmədovdan, İqbal Ağazadədən, Avropadan, yəni digər təşkilatlarından hər birinizdən xahiş edirəm bu işıqlandırılmalıdır. Bütün əskər valideynlərə, əgər kiminsə oğlu əskərlikdə rəhmətə gedibsə, zabitlər tərəfindən, əskərlər tərəfindən, bunlar hamısı bizə Elmir bəyin, yəni WhatsApp nömrəsini bilirsiniz. Yəni ona məlumat ötürün, biz bunları ictimailəşdirək və təbliğ eləyik ki, Azərbaycanda hərbidə bu çirkin əməllər var. Yəni biz bunları işıqlandırmasaq, bundan da ağır fəlakətlər olacaq. Hələlik bu qədər Elmir bəy, mən düşünürəm ki... Bəli, bəli, yekunlaşdıraq, bəli, Azərbaycanda da saat artıq 1-dir, yəni izləyicilərimizi narahat eləməyək, mən 1-2 kəlmə söz... Buyurun, sağollaşın tamaşaçılarla, mən 1-2 kəlmə söz deyib qapatacağım. Sağ olun, hələlik bura qədər, yəni bütün izləyiciləri təşəkkür edirəm baxdığınıza görə və hamınızı mübariz olmağa çağırıram. Həmçinin də öz dərdlərinizi... Hər bir Azərbaycanlı baş verən belə ağır cinayət, bax o qardaş ki zəng elədi, xahiş edirəm ki çəkinməyin və bu kanalda, bu kanal kimi başqa aparıcı kanallarda da öz dərdinizi dilə gətirin, deyin, müzakirəyə çıxsın. Çünki problemlər sadəcə müzakirə olunduqca həll olunur. Müzakirə olunmaması bu sadəcə hakimiyyətin arzusudur, istəyidir. Nəcür ki, bugünkü günə qədər baş verən cinayətlərin örtbasdır eləyiblər üstün. Bu cinayətlərin də insan ölümünü, Azərbaycan gəncinin həyatının məhv edilməsi, öldürülməsi bu nə ağla sığan bir şeydir, nə qəbul olunan bir şeydir. Nəinki hərbidə, sivil həyatda belənsinə ölüm işləri örtbasdır elinib, hansısa varlılar tərəfindən həyata keçirilib, o cinayətlər hansısa kimlərinsə tapşırığı ilə, kimlərinsə qovumudur, örtbasdır. Buna qətiyyən yol vermək olmaz. Baş verən başqa cinayətlərdən, xalqdan xahiş edirəm ki, kimlərinsə evin əlindən alıb küçəyə atıblar, kimlərinsə, necə deyim, onsuz da bədbaxt olmuş həyatın bir də bədbaxt eləyiblər. Bunların hamısını efirə gətirib, efir vasitəsilə həm müzakirələrə çıxartmaq lazımdır, həm nəinki müzakirə tələb edilməsi lazımdır. Bundan ötəri sizdən xahiş edirəm, içi biz qarışıq, oturub sənədlərlə hazırlayaq, proqramlaşdıraq, tələb etmə, bunu yəni ilk öncə hökumətdən tələb edəcəyik, yazılı şəkildə müraciət edək. Əgər hökumətdən bir cavab çıxmazsa, biz onu qanun çərçivəsində Avropa İnsan Haqları Məhkəməsinə götürək, artıq məhkəmə qərarlarından, yəni əlimizdə artıq bir 10-20 dənə belənsinə sənət olmuş olsa ki, şikayətçilər var və bu şikayətçilərin ölüm faktları ilə əlaqədərdir və dövlət bunu açmaq istəmir. Bunlar heç biri müharibə şəraitində ölməyib. Bunlar hansısa harınlamış, qudurmuş bir məmurun və yaxud vəzifəlinin və yaxud hərbiçinin öz necə deyim, şəxsi egoistliyindən, şəxsi intriqasından əmələ gəlir və bu adam hətta general olsa belənsinə, general yox, lap marşal olsa belənsinə qanun qarşısında cavab verməyə məcburdur. Bunları işıqlandıraq. Yəni xalqa sağollaşarkən xahişim budur ki, bütün problemlərini çəkinməsinlər, söyləsinlər və biz onu əlimizdən nə gəlirsə qanunlu yolundan tələb edəyək. Həci, salam mələkim, axşamlıqda. Mən də bəyə onu demək istəyirəm ki, qardaş danışdı, doğrudan mən bir balaca özümdən getdim, yəni bikef oldum, həqiqətən bikef oldum. Mən bir şey... Yadınıza salmaq istəyirəm, 2016-cı ildə yadınıza gəlir bir uşaq ağladı videoda, Prezident İlham Əliyevlə görüşmək istəyirdi. Yadınıza gəlir, bunu hamımız izləmişik. Və həmən də apardılar uşağı Prezidentlə görüşdülər. Fikir bəriz, burada insan ölür. İnsan.
insana hərbi tərəfdən terror olunur. 100% yox ha, 99% deyirəm sizə, əmin olasınız, bunun dalında hansı qüvvələr gizlənir? Bir gün prokuratura, ali məhkəmə, bir günləri bunu susur, bu cinayəti gizlədirsə, bu deyirlər ki, əskər tərəfindən vırılıbsa, buna əmin olasınız ki, bunun arxasında nəsə var, nəsə gizlənib bunun arxasında. Mümkün deyil ki, əgər bir əskər bir əskəri öldürsün, onun üçün cinayət işi açılmasın. Bu mümkün olan bir şeydir. 100% bunun arxasında hansısa əskər, hansısa onların, necə deyim sənə, sirrini bilib, hansısa bir təşkilatı işlədiyini görüb, hansısa bir cinayətin açıldığını görüb, əskər görüb və hərbi, bəli, bəli, onu qorxu ilə hədələyiblər ki, bu şeyi aşkara çağırmayla və biliblər ki, bu uşaq bunu keç tez işıqlandıracaq və bunu qətlə yetiriblər. Mən burdan İlham Əliyev özümü tutub deyirəm, sən bir şərəfli əgər prezidentsənsə, namuslu prezidentsənsə, bir günləri o qardaş ki, günlər fəryad eləyir, bir günləri üzünü tutur sənə, bir günləri prezident aparatının qarşısında o əskər ölümləri ilə bağlı çıxırlar, etiraz edirlər. Bir uşağın ağlantısına görə, ağlamağına görə gedib bir günləri oyunla görüşürsənsə, əgər bunlarla görüşmürsənsə, bunlarla əlaqə yaratmırsan, bunların həyatı ilə maraqlanmırsan, bunların həyatını işıqlandırmırsan, sən çox şərəfsiz prezidentsən. Bunu mən sənə deyirəm. Ya da sənə deyəcək sözümüz yox deyək. Vallah yoxdur, billah yoxdur. Nə deyək sənə, hansı adı qoyək sənə? Vallahi adam əsəbindən partlayır. Aya bir dənə uşağın ağlamayına tez onu getirirsən, Erdoğan kimi özün-özü reklam edirsən mənim üçün. Türkiyədə nə oldu ondan qabaq sən edirsən. Bir gün əskər ölür. Bir gün şehid anısını sillə tepi yumruq altına salırlar. Bir gün Qarabağ qaziləri fəryad eləyir. Ayaqları kesib qangren eləyib. Onlarla maraqlanın bir günləri. Milli ruhdan danışırsan. Milli ruhdan danışırlar. İnsanların ruh yerini sındırırlar bunlar. Bir günləri bunlar çıxıb danışmasalar. Bunlar çıxıb bu xalqın fikrini öyrənməyənə qədər. And ola Allah'a. O qardaşımıza dedirəm. Əmin olsun buna. Biz də düzdür. Qardaşımız da var burada. 20 ildir burada deyil. Dil bilir. Hansı orqanlara burada şikayət eləmək lazımdır, hansı insan hüquqlarını qanunu yollarla, bəli, əgər İlham Əliyev və İlham Əliyevin yan dövrüsündə olan hərbi generallar bu qardaşımızın səsinə səs verməsələr, and ola Allaha bu şeyi biz Avropada şirdəcəyik. Biz istəmirik siyasi məhbuslarla bağlı əskər ölümlərinin də şəkillərini əlimizdə çıxa gedir, bir gün BMT-nin qarşısında deyənək. Biz özümüzə əyib bilirik bunu. Bəs durun. Bəs durun millətin şeyinə oynadır. Qururu ilə oynadır. Allah sizin bəlavızı versin. Nə istəyirsiniz bu xalqdan? Nə vermişsiniz, alı bilmirsiniz. Vallahi adamın ürəyi ağrı. Bilmirsən nə söz deyəsən bunlara. Bilmirsən bunlar ərmənidir. Nə millətdirlər bunlar? Hansı millətdən dünyaya gəliblər? Göz açıblar. Bu millətin qanını suziyiblər bunlar. O necə yani, mən evlad böyüdürsəm, sən mənim evladımı vurub öldürəcəksən? Bu hansı məntiqdə yazılıb, hansı bir qanunda yazılıb bu? Cəmaat 27-28 yaşına, gecəsi gündür olmuyor, uşaq böyüdür. Uşaq böyüdür, sənə verib ki, sən gedib onu öldürəsən. Allah'a and olsun Elmir Bey, bunun arxasında 99% qaranlıq bir şeylər var. Mümkün deyil. Əgər mən bir günlər sənin qanını tökürəmsə, bir günləri yerin deşiyindən də olsa məni tapırlar. Nə oldu bu müddə cinayəti göz yumurlar? Cinayətsiz bunların da anasında böyük generallar gizlənir. Bunun arxasında nəsə var? 100% var. Bu əgər əskər əskəri öldürübsə burada. Özü özünü öldürür. Bəli. Komandir çıxar deyər ki, əskərdir, sözü düz gəlməyib, tuş gəlib. Vurub bunu öldürüb, bir gün cinayəti cəzbəliyib, verdi 14-15 il işdi, keçdi, getdi. So, bir gün o qardaşımız da canı rahat olacaq ki, bəli, oğlunun qatili cəzalandırıldı. Qarşısı da alındı. Qarşısı da alınar, tən əksinə. Bu gedir məhkəməyə, şikayət əli məhkəmə bu işinə baxmır. Prokuraturaya gedir, şikayət əli prokuratura bu işinə baxmır. Bu qardaş hara gəlib şikayət eləmir, hara? Gedir meymuna qoyuna keçsi dərdini daşmalıdır.
Ya yığmanın koyunları bir ortaya dikə koyunlar. Bu ölkə başçısı, bunun yanında örüsündə olanlar məni dinləmir. Siz koyunlar bəkə mənim dərdimi şərik olasın. Valla ələl əsəlam ki, necə quyuya dərdini deyirdi. Siz de gözün heyvanlara dərdimizi diyor. Bəlkə heyvanlar eşitdi dərdimizi. Ha, bilin bu faktdır, reallıqdır. Bu tarixdir yaşamışıq bunu, hindi də yaşayırıq. Allah sizin zatı bizə nəl edir. Çox sağ olun, çox sağ olun. İzləyicilərdən üzr istəyirik. Ola bilsin, bəzi kəlmələri də oradan seçib deyə bilmədik. Yəni, hər kəsin adından mən üzr istəyirəm izləyicilərimizdən. Yəni, özünüz gördünüz daxil olan zəngi, yəni bir vətəndaşın fəryadını hər kəs şahid oldunuz. Mən hər üçünüzə təşəkkür edirəm. Bugünkü yayın bəlkə də ən çox söz sizdə verilişi bugün oldu. 4 saata yaxın verilişdə olduq. Çox sağ olun, təşəkkür edirəm. Gecəniz xeyrə qalsın. Sabah inşallah yenə eyni vaxtda görüşmək üzərə. Çox sağ olun.